Salam, hər vaxtınız xeyir olsun. Necəsiz dostlar? Vaxtı olanları, zamanı olanları gözləyirəm dəstəyə inşallah. Gələrsiz, dəstək olarsız. Dəstəyinizi əsirgəməzsiz inşallah mənim. İki bəyənimiz var artıq. Baxaq görək kimlər buradadır. Bacı canlıyı necə açırsan YouTube. Deməli, əvvəla əleyküm salam. Hər birinizi salamlayıram. Xoş gəlmişsiniz. Deməli, YouTube TV canlını mən şeylə açıram. Proqramla. Proqram yükləyirsən Play Market'dən. Ondan açırsam. Doğan yeni bir hədiyəmi bıraktım. İyi yayınlar diliyorum. Dəyərli gönül arkadaşım. Çox təşəkkür edərim arkadaşım. Allah razı olsun. Minnətdarım. Rabbim bin qatını əvəz edər inşallah sizlərə. Qismət edər. Məndə 1000 abunə lazımdır deyir. Zəhmət olmasa yaz. Yazım da. Zəhmət niyə olur ki? Adın, proqramın adını yazıram sizə. Mobizin Live. Bu proqramı yükləyirsiniz Play Market'dən. Ondan açırsınız. Güzel bir gün diyorum sizlere. Teşekkür ederim. Allah razı olsun. Minnettarım. Salam kızlar. Necəsiz? Aleyküm salam. Aysun. Her vaxta xeyir olsun. Necəsən güzel bacım? Mədinə Umut salam. Aleyküm salam bacım. Her vaxtınız xeyir olsun. Her biriniz hoş gelmişsiniz. Səfalar getirmişsiniz. Fatimə Zəhra salam. Necəsən? Can, sənin sağlığın şükür gözəlim. Sağlığı, salamatçılıq. Sizler necəsiz? İş, güc. Doğan yeni siz Rusiyada mı yaşıyorsunuz? Evet arkadaşım, biz Rusiyada oturuyoruz ama kendimiz yani Azerbaycanlıyız. Yani vatanımız Azerbaycan ama işlerden dolayı Rusiyada yaşıyoruz, oturuyoruz. Allah razı olsun. Sizden de dost ona demek de estağfurullah. Demeli indi başa salım seher buradasınızsa Play Market'ten yükləyəcəksiniz. Daha sonra oradan sizde Gemal isteyecek. İndi eğer hansı kanalınızı açmak istəyirsinizsə həmin kanalın Gemalini yazacaq sonra. Sonra sizden ya kod isteyecek ya oraya hərflər yazır. Onu yazacaksınız. Düz gələcək. Dostlar, xahiş edirim canlını bəyənməyi unutmayın. Zəhmət olmasam. Germani Sturgart'dan salamlar olsun. Və aleyküm salam arkadaşım. Öyle sandım ki sizler de Türkiye'de oturuyorsunuz. Kıbrıs'dadır bu. Kıbrıs'dadır bu. Mədinə Umut. Kız kimdənsən sən? Mədinə. Ay Mədinə. İlmar İldaroğlu salam necəsiz? Sizin sağlığınız şükürlər olsun. Sizlər necəsiz? Bayaq bacımızın canlısı getmədi. Mən də ona görə canlıdan çıxmaq məcburiyyətindən qaldım. Çünki yuxarı yazdı ki, canlı offline-dır. Elcan 666 salam necəsiz? Sizin sağlığınız şükür Allah'a, Rəbbimizin verdiyi bugünkü günə. Sizlər necəsiz? Dostlar, xahiş edirəm, rica edirəm. Canlını bəyənməyi unutmayın. 8 nəfər baxır, amma 5 bəyəni var. Haydi, əllər havaya. Ayanım gəlib. Əleyküm salam, ayanım. Hər vaxta xeyir olsun. Necəsən, canım? Hayır, Ürgüb Kapadokliyiz, Türkiyə. Ha, tamam, tamam, anladım arkadaşım. Tamam, oturduğunuz yerdə Rabbim sizlərə kolaylıklar versin. Oralarda nasıl, abi? Abi de diyorum, bilmiyorum abisiniz ya kadın. Arkadaşım oralarda nasıl yani bu koronavirüsüyle alakadar neler oluyor? Bakı'dan salamlar. Ve aleyküm salam Elmar dostumuz. Minnoş kız salam. Aleyküm salam, siz kimsinizse adınızı değişmişsiniz. Daha bilmirəm. Yəqin ki tanışsınız. Necəsən bacı? Sənin sağlığın gözəlim. Sizler necəsiz? İş güc. Mən yaxşıyam bacı şükür. Salam xanımlar qrupuna gəlmək olar mı? Əlbəttə olar. Sadəcə qrupun adı xanımlar qrupudur. İndi bu canlıları açıram, sizler dəstək olursunuz, çox sağ olun. Set yox idi Elmar. Bəli, dost, set olmadı, mən də ona görə baxdım, gördüm, yuxarı yazıb offline-dı. Mən də ona görə çıxdım, umuddum, mədin yatıb. Lap yaxşı, olsun, olsun. Şirin yuxular Mədinəyə, dayan, bəyənim gəlirəm. Elcan, dayan, bəyənim gəlirəm. Hə, gör, neynirsən Elcan, salamın əleyküm, like attım. Təşəkkür edirəm, Danı arkadaşım. Allah razı olsun, ablam, minnətdarım. Nasılsın, ablam? Doğan yeni, amin, xoş gəlib hər kəs. Bəli, hər kəs xoş gəlib. Doğan yeni, 26. 26, 26 nə? Ləmanım gəlib, hər vaxtın xeyir olsun. Ləmanım, necəsən, gözəl bacım? Günay Ofikal, nəlin... Günay Ofikal, eləmi can, xoş gəlmişsən təkrar, günayım. Çünki
işarələr şey geldi, tanış geldi. Amma belə baxdım ki, bu adam mənim canlıma gələn olmayıb. Sənin sağlığın, Ləman. Şükür, mən yaxşıyam, şükürlər olsun. Sizlerde nə var, nə yox, kanalıma dəstək olarsınız. Elcan, dostlar, xahiş edirəm, kim istəyirsə qarşılıqlı dəstək, Elcan dostumuza dəstək olsun. Maşallah, mən video qoyduqca, haçan video qoydum, dostumuz gəlir, rəy yazır. Yəni, qalıcı bir dostdur. Annemin əlindən mərhaba hər kəsə demiş. Təşəkkür edirəm, ablam, Allah razı olsun. Hoş gəldiniz, səfalar gətirdiniz. Nasılsınız? Ben Germani, sıkı takip, ben tır şoförüyüm. Ay maşallah, Rabbim kolaylıklar versin işlerinizde inşallah. Mənə səs verin. Cuna Minnoş Qız kanalına da dostlar səs verin. Elcan oldum, uğurlar. Elcan, bax, Ayan bacımız sənə dəstək oldu. Annemin əlindən layık vermiş. Təşəkkür edərim, Allah razı olsun. Ay, yaşınız mı? 26 söylədiniz. Ha, tamam. Hoş bulduk, şükür yiyim. Təşəkkür edərim. Sən nasılsın, kardeşim? Ben de yiyim, ablam. Şükürlər olsun Rabbimizə. Yani evdeyiz, karantinadır. Dışarı çıkamıyoruz. Səs getdi. Burada mənə məlumat gəlir sırazı. Görək düzələcəyim. Hə, bən necəsiz, koronadan zaten nə var? Heç nə aydınız. Koronadan elə xəbərlər deyilir ki, artım var, artım var. Amma nə bilmək, vallahi nə bilək. Oturmuşuq evdə, çölə çıxmırıq. Ayan, mən də oldum. Nəli, yaxşıyıq, sağ ol. Təki yaxşı ol, gözəl bacım. Bakıda vəziyyət çox pis, acılıq kampaniyasına start verildi. Vallahi billahi, mənim valideynlərim də oradadır. Özü uzarda olurlar, sırf kəndində olurlar da. İnanın ki, mən də onların fikrini çəkirəm. Ümumiyyətlə, Azərbaycanın fikrini çəkirəm, həqiqətən. Özümüzün fikrini çəkmirəm, sözün düzü. Çox da, yəni, güclü şəkildə çəkmirəm daha. Çünki bilirəm, buranın abu havası başqadır, Azərbaycanın abu havası başqadır. Ona görə mən çox fikirləşirəm oradakı insanları. Canlı lakin zəhmət olmasa, mən də olmuşam. Onu alın, qoyun evə, nə olar, nə olmaz. Elədir dost, mən dünən mamamgillə danışdım. Dedi, orada vəziyyət həqiqətən çətinləşib, hər şeyin qiyməti bahalaşıb, çox çətin. Orhan abimiz gəlmiş, səlamun əleykum. Və əleykum salam Orhan abi, nasılsın abim? İyi misin? Allah özü kömək olsun, xalqımızı dərddən, bəladan qorusun. Amin inşallah, gözəl bacım, amin. Valla, yenə deyirəm, çox fikirləşirəm oraları mən, çox hədsiz fikirləşirəm. Annemin əlindən hədiyə bıraktım, iyi yayınlar, hayırlı günlər, mihriban abla. Çox təşəkkür edərim Orhan abi, Allah razı olsun. Maşallah ya Orhan abi, senin son videonu izlədim, maşallah olsun. Çox güzel bir video paylaşmışsın. Orhan abi, hoş geldin. Pitbull dünyası, merhaba. Və aleyküm salam, hoş geldiniz. Adınızı niyə dəyişdirdiniz? Ruzi S. G. F. Adımı niyə dəyişdirdim? Çünki daha çox xanımlar mənim videolarımı izləyir deyə ona görə elə qoymaq istədim. Yəni videomun məqsədi elə olacaq da daha çox xanımlara aid olacaq. İndi düzdür, bəylər də gəlir dəstək olur, amma qarşılıqlı olur da. Məsələn, onlar mənə dəstək olanda mən də onlara gedib dəstək oluram. Çünki hələ ki kanalımız heç birimizin kanalı reklama çıxmayıb, hələ ki dəstək lazımdır. Amma kanalım sırf xanımlara aiddir belə bir şey. Məqsər yer üzündə insan sayının çox olduğu üçün insan sayını azaltmaqdır. Vallahi dost, mən də belə fikirləşirəm. Bax, mənim yoldaşım işləyən yer elə bir yerdir ki, Rusiyanın bir nömrəli iş yeridir da, yəni nə mənada, orada milyonlarla insanlar gəlir, amma ora bağlamayıb. Elə bir vəziyyətdir ki, özdə çox güclü şəkildə içəridə şeydə getmir, nə dezinfeksiya olunurlar, insanlar sadəcə qızırmasını yoxlayırlar alnından, sonra qoyurlar içəri. Düzdür, burada da bağlanıb, avtobuslar işləmir, topluluq yoxdur, çox insanlara qarantin elan olunub, məktəb baxca, hamısı bağlanıb. Amma bir insandan işitmirsən ki, desin ki, mənim də bir qohumumun başına belə bir iş gəldi, tək gəlməsin, amma kimi dindirsən deyir, mən belə bir şey işitməmişim. Bu hardan qaynaqlanır, hardan gəlir, bilən bir şey yoxdur. Xoş bulduq, təşəkkür edirəm, sən də xoş gəldin, Ayan kardeş. Gedim uşaqları yatırım, gələcəm, satarsan. Can, get gözəl bacım, like attım, təşəkkür edirəm. Mənimkilər yatıblar bacı çoxdan, artıq bir saatdır. Mən də dedim, yeməyi də qoy, bişirim, bir dəfəmlik qutarım. Sonra gəlim canlı, rahat açım. Bacarın bu kirli oyunun qurbanı olmayın. Qurbandan da əlavə Elnur qardaş, baxın indi, Azərbaycanda qarantin elan oldu. Bu məsələyə sən inansan da, inanmasan da, oturacaqsan evində, niyə? Çünki sənə cərimə eləyirlər, neyinə məlisən? O, məsəl üçün, 100 manat sənə cərimə eləyir, o 100 manatı sən qazana bilmirsən axı gün ərzində.
Ne bileyim Aydus, Allah herkese kömək olsun, bu ölçələrin ola bil, ne bileyim, ne deyim, bu canlıdır, belə bir şeyleri mən çox da məsələyə daxil ola bilmirəm. Ne bileyim, olsun, tək canımız sağ olsun, balalarımızı Rəbbimiz qorusun, bacarım bu kirli oyunun qurbanı olmayın, like attım, sağ ol Ləmanım, minnettarım, gözəlim. Get uşaqları yatıstır, gələrsən, kanalıma bəklərim, arkadaşlar. Fikir verin karantin rejimidir, amma bir çox yerlər işləyir. Hə, burada düzdür, məsəl üçün, kafelere ya da qoymurlar. İnsanlar sadəcə sifarişlə neyse alırsan gətirib istifadə edə bilərsən. Artıq bugündən biz 8 gündür həyata düşmürük. Amma baxıram elə podyezimizdə nə qədər tanıdığım uşaqlı insanlar varsa ailələr. Hamısı düşür gəzir. Bircə mən qalmışam evdə. Salam hədiyəmi buraxdım. Təşəkkür edirəm Mail. Hər vaxtın xeyir olsun. Aleyküm salam. Təşəkkür edirəm. Çox şükür Türkiyədə virus aşısı buldular. Çıxardılar bu sabah haberlerde dedilər. Ay nə gözəl Orhan abi. Rabbim kolaylıklar versin inşallah. Hər kəsə xoş günlər nəsib etsin inşallah. Pitbull dünyası merhaba. Və aleyküm salam arkadaş. Hoş geldiniz. Az hoş geldin. Mail kardeş. Ha, Orhan kardeşim lütfen rica etsin canlını paylaşır mısın toplulukta? Rica ediyorum. Yani öyle bir şey olursa. Elinur dostumuza baxım görürüm. 10 mini çetmeyin belə. Yox hala siz yenisiniz. 65 dəstəyiniz var. Dostlar, kim mini keçib də əlin qaldırsın görüm. Deyəsən burada hələ ki keçən yoxdur. Ruzi F-i də yeni görürəm mən. Baxım, 645 dəstəyi var. Ha, dəstəkçiniz əməlsin. Kanalınızda varım. Mar Golden Freddy. Kanalınızda adı dəyişmişsiniz deyəsən. Siz də belə qoymuşsunuz. Allah'ın salam olsun hər kəsə. Ay gün. Və aleyküm salam ay gün bacım. Xoş gəldin, səfalar gətirdin. Sizlere de salam olsun bacım. Yüreğimin qatili salam. Aleyküm salam bacı. Her vaxtın xeyir olsun. Hoş geldin sen. Necəsiz? Dostlar, xayiş edirəm canlını beğenmeyi unutma. Zähmet olmasa. Necəsiniz? Sizin sağlığınız. Şükürler olsun. Hələ ki salamatçılıqdır. Hələ ki bir problem yoxdur. Şükürler olsun. Aygün necəsiz? Çox sağ ol gözəl bacım. Sizler necəsiz? İş, güc. Deməli, belə-belə işlər. Harda qaldıq? Aygün necəsiz, bacı, sağ ol. Video sən necə ekrana göstərirsən, özünü yox. Deməli, sən yüklədin mi o proqramı? Mənə bir hələ deyək, YouTube. Xoş gördük, bacım. Bəyəndim canını. Təşəkkür edirəm. Allah razı olsun. Ən yaxşısın, Allah bilər. Allah özü kömək olsun və zalim nə qədər çox olursa olsun. Allah haqqı nahaqa verməz. İnşallah. Amin, inşallah. Amin. Tamam, Mehriban abi, paylaşırım. Təşəkkür edirəm, Orhan abim. Allah razı olsun. Xayiş göstərib hər birinizə salam deyirəm. Dostlar, şükürlər olsun bu günümüzə. Amin inşallah. Murat qardaşım gəlib. Salam aleyküm. İşləyəm yayını gördüm. Bir salam vereyim dedim. Təşəkkür edirəm Murat qardaşım. İşlərində Allah kolaylık versin inşallah. Orhan necəsən? Xoş gəlmişsən. Yayın açıq dəstək amaslı. Təşəkkür edirəm abim. Ya abim ben bu akşam da ya evet. Murat abi bu akşam senin canlını açdım. Bir salam yazdım canlı
canlı artık bitti. Ya neden öyle geç zaman atıyorsun ya sen canlıyı? Aleykümselam Müreyyemin Gatili. Rukiye ve Hamza'nın yaşantısı kal salamlar komşum. Aleykümselam arkadaş, hoş geldiniz. Sefalar getirdiniz. Nasılsınız? Hoş gelmişsin Rüyemin Gatili. Hoş gördü Orhan abi ne desem. Haycan Aygün. Murat kardeş burada da. Çok şükür sen izlesen. İyisin inşallah Aygün kardeş. Böyle böyle işler dostlar. He, Murat kardeşim canlını gec atırsan diye ona göre mən sənin canlına qoşula bilmirəm. Belə ki, məsəl üçün mən özüm bilirsən ki, gün ərzində bir dəfə, təsadüfi iki dəfə canlı atarım. Başqa vaxtlar yəni girə bilərəm canlıya. Heç olmaya bir yarım saat qala bilərəm. Amma gec atırsan diye təəssüflər olsun. Çox şükür iyiyəm, bunu oxuduq. Çox şükür Rəbbimə yaxşıyam Orhan. Təkrar xoş gəldiniz gözəl bacılarım. Allah razı olsun, gəlirsiniz, dəstək olursunuz. Mən bu akşam canlı açmadım ki, mən 6-cı gün açmışdım. Hə, o zaman o birisi gün olub, Murat dostum. Deyirəm, axı, səhv xatırlamıramsa. Ya o birisi akşam idi, ya bugünkü akşam. Gecə saat neçə idi? Bax, 22:00 idi təxminən. Saat belə idi. Mən baxdım sahada, gördüm 22:00-dur. Xoş gəldin, Rukiye abla. Canlıya mən elə bir ki, canlı mesajımı yazdım aşağı. Mesajımı yazan kimi yuxarı artıq yazıldı ki, canlı yayın offline'dır. Artıq siz canlını bağladınız. Çünki mən səssiz açmışdım, səsi eşitmirdim. Gecə vaxtı açmaq olmur axı, yəni məlum məsələ də səs açmaq olmur. Səssiz açdım və mesaj yazırdım, salam verəcəydim, baxdım gördüm canlı bağlandı. Olsun canımız sağ olsun. Dostluq adası salam, əleyküm salam Adəm, hər vaxtın xeyir olsun, xoş gəlmişsəm. Amin cümləmizdən baca. Təşəkkür edirəm gözəl bacılarım. Xahiş edirəm canlını bəyənməyi unutmayın. Zəhmət olmasa hər birinizin dəstəyi mənim üçün inanın çox önəmlidir. İnşallah dəstək olarsınız. Mənim üçün də xeyirli olar. Hep yol yaxşı olun inşallah. Aygün kardeş. Belə belə işlər. Ya mənim dəstəyim düşür aşağı. Bu günlərim 848 idi. İndi 4 dənəsi düşüb aşağı. Yoxdur. Görən hara yoxa çıxır bunlar. Hara gedirlər görəsən. Hamı qaçır gedir yavaş yavaş. Hə, YouTube buradasan mı dost? Sənin yazdığın heç yadımdan istəyini yadıma düşdü. Buradasan mı? Elşən babayı salam, əleyküm salam, hər vaxtınız xeyir olsun. Dostlar, mən çıxdım, oğlumun ad günüdür, qonaqlarım var, üzülürsən. Ay maşallah, xeyirli uğurlu olsun, gözəl bacım. Ad günü mübarək olsun sənin oğlunun, gözəl günlər görsün inşallah, sağ salama, təbrik edirik gözəl bacım. Xoş gördüyüm Mehriban xanım, canlının adını elə yazmışsınız adam gəlməyə. Ar edir. Hə, canlının yox, kanalın adını deyirsiniz. Yoxsa mən canlının adını nəyə yazmışam? Salam dostlar, mən gəldim. kanalın adını deyirsiniz. Yəqin, az xoş gəldin dostluq adası. Orhan, hoş bulduq. Sevməyən ürək salam. Və əleyküm salam. Hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Necəsiniz? Sizin sağlığınız şükürlər olsun. Sizlər necəsiniz? Biz şükürlər olsun. Şükür, şükür, şükür. Yaxşıyıq. Yəni belə necə deyim, ciddi bir problemimiz yoxdur. O məndə yəni deyirəm ki, başqa nə istəyə bilərik Rəbbimizdən? Canımız sağlam, övladlarımızın canı sağlam, özümüz sağlam. Hər şey yolunda. Şirin Nəcəfli hər kəsə salam. Əleyküm salam. Xoş gəldin. Səfalar gətirdin. Necəsən? Əleyküm salam. Vüqar salam. Əleyküm salam Vüqar. Hər vaxtın xeyir olsun. Xoş gəlmisən Vüqar. Necəsən? Çox sağ olun. Çoxdan yox idin ay Vüqar. Baxım görüm. Neynəmsən, dəstəyini artıra bilmirsən. 330-dür, ay maşallah. O günlərlə 160 idi, neçə idi dedin, maşallah. Çox sağ olun, Allah bağışlasın, nazar dəyməsin, inşallah amin oğluna. Ay gün, kardeş uğurlar olsun, sağ ol bacı qurban. Yaxşılıq, dəstək olan var, qarşılıqlı dilim, yəni yaxşılıq yazım. Dəstək olan varsa buyursun. Dostlar, sevməyən ürəklə kim istəyirsə, qarşılıqlı dəstək olsun. Neçə saat izlənməniz qalıb Vüqar. Mənim deyirsən yəqin Vüqar, hələ Vüqar çox deyir Vüqar, hələ üzü o tərəfə çoxdur. Hələ 1500 eləməmişəm. Salam bacım gülüm, sənin canını həmişə gələcəm. Necəsən, uşaqlar necədir? Təşəkkür edərəm gözəlim. Allah razı olsun. Çox minnətdaram. Yaxşıdırlar bacı qurban.
Yatıblar. Sən necəsən? Sən də vəziyyət necədir? Allah razı olsun Orhan abi. Yeni gəlinlər canını bəyənin. Like atmağı unutmayın. Allah bütün xalqımızı qorusun. Amin inşallah. Bütün dünyamızı, bütün dünya əhlin qorusun. Çox sağ ol, şükür, yaxşı. Heç evdə boşluq, bekarsılıq. Hə, bekarsan Allah yaxşı. Gəl otur bacım burada danışsın. Sən də qulaq as. Day neyin? Canı like edib çıxdın bacı. Can, təşəkkür edirəm. Allah razı olsun. Mən 2000 etməyə çalışıram. Dostluq adası. 2000 olanda nə olacaq dostluq adası? Baxım görüm nə ağrısı, neyinsiz. Aa, kefsiz cənab da bu günlərin 1000 olub. Bugün video paylaşmışdı. Videonu izlədim amma yəni elə bir vəziyyət oldu ki, mən ona bir rəy yaza bilmədim. Ürəyim elə Azərbaycanı istəyir ki, siz harda olursunuz ki? 25 layiq uğurlar bacı necəsən yaralı şair. Xoş gəlmisən. Sənin sağlığın, sən necəsən? Buyurun arkadaşlar kahveyə kalacağım. Dostlar Rukiye ve Hamza'nın yaşantısı kal. Lütfen dəstək olalım arkadaşımıza. Rukiye buyur. Sevmeyen ürək karşılığı komşu olarak vüqar oldum. Bacı sen harada kalırsan harada ora. Buradan danışırsan gözəlim. Məndən danışırsan yoxsa yox, sevmeyen ürək heç yox. Şirin Nəcəflidən danışırsan sevmeyen ürək 355. Mən Tula'da yaşayıram. Hə Tula. Belə tanıyıram. Yoldaşımın tanışları var orada, amma belə gedişimiz, gəlişimiz yoxdur. Biz də Moskvada oluruq. Sevməyən ürək sənə gəlirəm. Rukiye abla üye oldum, sonra gəlirim videona. 27 like oldum. Təşəkkür edirəm, Vüqar. Allah razı olsun, minnətdaram. Buyur, mən də gəlirəm. Şükür bacı, yaxşıyam balacılar. Neynir mənim əvəzimdən öp onları. Çox sağ ol, yaralı şair. Adınızı da bilmirəm. Amma bilirəm ki, yaşınız azdır. O, neçə yaşınız oldu sizin? 18 yoxdur hələ. Yaxşıdırlar, çox sağ olun, minnətdarım. Yatıblar, yaxşıdırlar. Sağlıq, salamatçılıq, sevməyən ürək komşu oldum. Amma xahiş dəstək olub sonradan çıxmayın. Ay, mənim yaralı yerim, deyil bacım. Ay, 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 ay. Bax, elə səhər-səhər, məsəl üçün 848 idi. İndi 844-dür. Artıq 4-ü yoxdur. Deyilənə görə 2000-dən aşağı olan kanallar bəzi şərtlər altında işləyəcək. Hə, elə bilmirəm, valla xəbərim yoxdur. 859 olduz. 859. Görün kimdə o elə, yəqin başqasız. Məndə çünki 59 yoxdur elə. Sevməyən ürək dəstək oldum sana, sən də ol, ümud. Hə, lap yaxşı, lap yaxşı. 197, hə, baldızları Moskvada olur, tez-tez gedib gəlirik. Ay, maşallah, nə yaxşı ailəlisiz. Xeyirli uğurlu olsun. Sevməyən ürək gəlirəm sizə. Orada necədir bacı? Tuğla da necədir vəziyyəti? Yəqin ki, bura kim olardı? Orada karantin olar. Yəqin ki, gediş-gəliş. Gediş-gəliş bağlamayıb. Maşınlar işləyir, nə olmaz sərbəst. Amma avtobuslarda ya da biraz elə bil ki, sərhəd qoyublarda insanlar çox çıxmır, polislər gəzir. Amma da sizə deyim ki, Azərbaycandaşı kimi əllərinə mikrofon olsunlar, qışqırsınlar, səs-küy salsınlar ki, bəs belə-belə, elə bir şeylər yoxdur burada. Normal hər kəs bilir ki, nə etmək lazımdır, qayda qanunu. Bax, mən özüm məsəl üçün Azərbaycanlıyam, amma buranın artıq bilirəm də qaydasını. 8 gündə artıq mən podizdən, yəni qapını bağlayıb aşağı düşməmişəm mən. Özü də 2 övladım var, ikisi də hal-hazırda elə bir vəziyyətdədir ki, hava almalıdır da, körpə şuaqdırlar. Elə pəncərələri o sürətindən açıram. Hava gəlsin evə ki, heç olmaya uşaqlara bir problem olmasın. Bəlkə biləsiniz, şəxsi maşınla Moskvaya giriş varmı? Şəxsi maşınla. Vallah, bacı, onu yalan deyərəm. Sənə bir söz deyən bərəm. Çünki burada işə gedəndə də insan, çox insan, yəni eşdiyimə görə, ha, kağızla gelib gəlirlər. Polislər yolda saxlayır, kağız istəyir ki, sən hara gedirsən, qarantinə elan ol, baxı. Yeni gələnlər xoş gəldiniz, lütfən bəyanatma unutmayalım. Sevməyən ürək, mən qalacağım, sizdə qalacaq olun. Xayiş, mehi, ora harada adını dedəm. Hə, bizim qaldığımız yer deyirsən. Bura Moskvadır, bacı. Mən Moskvada qalıram, Moskva şəhərində. Mən belə böyük çıxır, yəni ailəliyəm burada qalırıq da. Sevməyən ürək baş üstə. Yeməyə dəstək lütfən. Yeməyə. Hə, ailəliyəm, bura gəlin gəlmişəm. Bir qızım var, 4 yaşında. Ay, maşallah, Allah saxlasın, gözəl bacı. Mən də elə düzdür, mən da Azərbaycanda ailə həyatı qurmuşam, amma bura 3 ildir buradayım. Mənim də oğlumun 4 yaşı var, qızımın 1 yaş, 5 aylıqdır. Dostlar, həmdən dəstək istəyirəm, mənə dəstək olan dəstək olacağım. Sabaha axşam çəkim olacaq. Kanalımda qalib olan 8 kanalın hər birini 2 saat izləyəcəm.
Lap yaxşı, dostluq adası. Deməli, sabah axşam, hə, lap yaxşı. Siz belə eləyin də bir video paylaşırsınız, sabah ertədən bir saat, iki saat qabaqcadan bir az saniyəli videoyu hər kəs bilər. Məlumatı olar ki, saat neçədə olacaq. Dostluq adasının sizə dəstək oldu. Mən heç kimdən çıxmıram. Allah 2 aydır 19 vuran tezlik kimi düşür aşağı qalxır çıxırlar. Nə deyim onlara? Heç nə bacı, nə deyə bilərik? Valla, güya mən nəsə deyirəm. Heç valla bunun axtarışında da deyiləm ki, kim çıxıb, kim olub, kim yalan danışıb. Hər kəsin Allah ürəyinə görə versin. Burada karantin yoxdur, sadəcə mağazalar bağlıdır, amma ki, hamı çöldədir. Hə, burada da insanlar çıxırlar. Mən də dünəndən artıq qərar vermişdim ki, bugün düşəcəm, amma yoldaşım icazə vermir. Deyir, yox, ey. Bir yaxdan deyir, səni aşağı düşür demirim ki, uşaqlar düşür, gəzir, indi evdə qalmırsan. Hüseyin, sənə dəstək oldum, mən qalacağım. Qarşılıqlı dəstək olmaq istəyən var. Ayten de olar, salam dostlar, necəsiz? Əleyküm salam, xoş gəldiniz, bacı qurban. Hər vaxtınız xeyir olsun. Siz necəsiz? Mehriban abla, dün gecə 10 kişi benim dəstəkdən çıxmışlar. Bir yabancı canlı yayına gittim. Orada 10 kişi bana dəstək oldular, sağ olasınlar. Tək öylə olsun Orhan abi. Vallahi o çıxanlar kəndilərini ediyor bəncə. Yani çıxacaqsansa nədən oluyorsun, nədən kəndini insanlar tarafından çirgindiriyorsun, yani böyle bir şey. Yaralı şair, mən de siz oldum, ama spam sözler yazmayın. Dostluq arkadaş oldum. Mehi komşu olan, çox olanda nə olur? Mənim YouTube'dan belə də başım çıxmır. Komşu olanda. YouTube'dan başın elə çıxmasa yaxşı sözünüzü. Güya bizim başımız çıxır, biz nə eləyə bilirik? Deməli, bacı qurban, 1000 abunəni keçirsən, 4000 saatte izlenmen olur. Ondan sonra YouTube sən videolar çektikcə sənin videolarına reklamlar çıxır. Onun sayesinde de eğer yaxşı izlenmen olarsa sənə YouTube kart açırsan öz adına sənə YouTube pul yükləyir hər ay. Belə bir şey. Çox sağ ol. Amin. Sənin də balalarınla bahəm. Mənim toyum Moskvada olub, amma ki ailəm Azərbaycan tortda. Çox darıxıram. Ay maşallah bacı. Amma burada Moskvada toy olsa da elə güclü olmur da. Mən çünki burada şəxsən mən öz adıma məsəl üçün 3 ildir Rusiyada, Moskva şəhərində oluram. Burada mən 2-3 restoran görmüşəm ya görməmişəm. Bura o qədər, yəni sadəlikdir da, sadə bir şəhərdir. Amma o qədər 86 milyon buranın insanı var Moskvanın. Yəni, təsəvvür edin, təkcə Moskvanın özünün. Hə, bazı, mən də ailəm Azərbaycandadır. Anam, atam, bacım, qardaşım, hamısı oradadır. Neyse, mesajları oxuyum, sonra ətrafı danışarım. Salam bacı, yaşa vəyat. Əleyküm salam bacı, hər vaxtın xeyir olsun. Bayaq canınızdadım, amma canınızda set yox idi bacı. Yaralı şair gəldim sizə. Salam Orhan, tez-tez düşüm. Agil, salamlar. Əleyküm salam, hər vaxtın xeyir. Xoş gəlmişsən bacı, necəsən? Hər kəsə salam və əleyküm salam bacı, xoş gəlmişsən. Yaşa xanım, xoş gördük. Yayını niyə tez bağladınız? Vüqar, xoş gördük. Ağalı, sizə dəstək oldum. Siz də olun. Xayiş, Adəm set yox idi, bağlandı. Məni istimadə paylaşa bilərsən. 13 səvərə dəstək oldum, amma mənə dəstək olan yoxdur. Yaralı şair. Rukiyə, mən də sənə gəldim. Hə, bağlandı, set yox idi. Hə. Məndə belə set yaxşı olur, şükür, Wi-Fi. Amma Wi-Fi-nin qiymətdən yəni çox gəlir də ayda. Əvvəllər gəlirdi məsəl üçün 800-900 rubl, indi artıq gəlir 1800, 1700, 1300 belə. Videolar yadda məndə dəqiqəsi çox olur, axı vloglar çox olur. Onu montaj eləyəndə çox internet gedir. Sonra hara getmişdik. Hə, bağlanı seti yox idi. Pul sistemirəm, kontur vursun mənə bəs. Hə, yox. Onun o sistemi yoxdur da. Ay, sən o günlərdə bir status görürəm WhatsApp-da. Mesaj yazırlar ki, telefonda bir insana görməmiş olmarsınız. Bəs xahiş edirik, evdə qalın. Bəs qarantindir. Yazır ki, yaxşı da mənə 5 manat kontur göndərin. Düşmüyüm də aşağı. Deyir, yox da bizim elə bir sistemimiz yoxdur. Sizə pul göndərə bilmərik. Qayıdır, vətəndaş da mesaj yazır ki, hə, onu da daha üzürüz. Mən düşəcəm aşağı. Mən qarantin kontursuz qala bilmərəm. İndi sən də. Ay, Xumar, yaralı mən sənə gəldim, qardaşım. Anladım, yaşa xanım. Niyə gözəl restoranlar var? White Hall super restorandır. Amma ki, düz deyirsən. Burada Azərbaycan kimi çox toy olmur. Valla gələndən 2 dəfə toya getmişəm. Bay, sən 2 dəfə getmişsən. Heç sağlığı görür, mən birində getməmişəm. Mənim yollaşım icazə verən deyil, toya ya da. Qaldı ki, burada da ki, elə siz deyin, yenə deyirəm. Bax, görsən, deyirsən də Azərbaycanda kimi dəm dəsgah qurum, xına eləyim, nişan eləyim.
Biz başqa Moskvanın başqa bir ərazisində qalırdıq əvvəl. Orada deməli toyları necə edirlər? Sadəcə gəlin bəy bəzənir, girirlər bir mənzərəli bir yerə, mənzərə də bir restorana ya da yox, kafeyə yox. Normal bir ağaclıq yerlərə, qəşəng yaşıllığa girib şəkil çəkdirirlər. Axırda da bir dənə limuzin, limuzinə minir məsəl üçün 10 dənə bir iki tərəfdən də insan. Sonra bir də gəlindən bəy gedirlər bir kafedə otururlar, yeyirlər, içirlər. Sonra paka paka hamı öz evinə. Yaralı şair dəstək oldum. Neyse, oxuya bilmədim. Sonra gəlirim videona. Xeyr, Vüqar, paylaşa bilmərəm. Kanal spamdadır. A, niyə bacı, niyə olub, gözəl bacım? Vüqar, dedim ki, çıxmamışam. Yaşa və yarat, xoş gəldin. Çox sağ ol, yaxşı olmağa çalışır. Siz necəsiz? Biz de yaxşı, şükürlər olsun. Bir tək havasızlıqdan bir problemimiz var. O da düzəlsə, onu da gözüm çatan qədər pəncərələr açıram. Belə sağlıq, salamatçılıq, söhbət gözəl bacım, söhbət gözəl bacım. Ay, təşəkkür edərəm arkadaş, Allah razı olsun. O sizin güzəlliyiniz, Rabbim kolaylıklar versin sizlərə de inşallah. Orhan, hoş bulduq, təşəkkürlər, demirəm çıxmısan, qaqa, narahat olma, bilirəm çıxmamısan, bu nəliklərimə baxmışam. Salam dost, necəsi Seymur, Süleyman Müzik TV, əleyküm salam, hər vaxtınız xeyir olsun. Şükürlər olsun, sizlər necəsiz dost, bilirəm bunu. Bilirəm bunu. Bacı Şakinin xəbəri yoxdur, yəqin canlıdan. Hə, yəqin ki xəbəri yoxdur. Gör neynirsən. Gör Ayan neynirsən. Sən ona gir haradasa bir mesaj yaz. Mən indi buradan çıxa bilməyəcəm. Çünki çıxsam mesajlar qalacaq Ayan. Gör neynirsən. Rükiyə abla üye oldum dedim. Bir şey demədən istəmiyorsan çıxayım geri. Dünəndən gözləyirdi. Hə Ayan, heç qızlardan yoxdur burada. Daha mən də paylaşmayacağım ama 3 kanal var, həmişə onları paylaşacağım. Yaşa xanım, admin və adminka və kefsiz zanab. Lap yaxşı dostluq, dostluq adası. Valla dost, nə deyim? Necə deyim? Orası elədir. Bax, məsəl üçün, mən artıq 2 aydır bu kanalımı işlədirəm. Videolarımın altında paylaşım etmirəm, dəstək paylaşımı. Amma topluluğum açılarsa, bəli, o zaman edərəm. Amma indi videomun altında etmirəm. Çünki qorxuram. Kanalım spam olduqdan sonra mən neyini edəcəm? Nə heç kəsə demirəm ki, videonun altında məni paylaş. Belə topluluqda kimlərləsə rica edirəm. Amma ki, videomun altında paylaşmıram. Yox, qorxuram ki, kanalım spam olar. Bacı, mənim son videoma niyə gəlmirsən? Yaşa və yarat. Bir zəhmət. Bacı, baxım görüm sənin son video nədir? Evdə qal, evdə qal, sağlam ol. Tak, gözəl bacım. Bax, şəklin çəkimini saxlayacağım ekranda. Mən sənə söz verirəm ki, dedik gözə, hə, çəkildi. Söz verirəm ki, sən o videona canla başdan gələcəm. Yox, mənim yoldaşım qızqan deyil, rus kimi şey. Ay, nə yaxşı, or, nə yaxşı deyəndə ki, yəni mən heç özüm də elə bir insan deyiləm. Toya gedeyim, ad gününə gedeyim, gəzintiyə. Elə bir insan deyiləm. Mən özümün də xasiyyətim də yoxdur. Heç istəmirəm də. Orhan, ben sana daha önce olmuştum. Bak, hamıdan xaş. Mən hamıdan dəstək oldum. Nəsə, tez oxuya. Demək istəyirəm ki, dedin ki, 8 nəfər 2 saat izləyəcəm. Mən qazana bilərəm ya yox, qatılmışam ya yox. 20 ildə uji. Aa, maşallah. O, Yaşa xanım, mən gəldim, izlədim, yorum yazdım. Yəqin 20 ildə yollaşınız burada. Da elə bir şey demək istəyirsiniz. Yaşa xanım, mən gəldim, izlədim, yorum yazdım. Videoya yazım sənin videonu. Hə, yaz Ayan. Mən canlıda 2 dakika izlədim. 200 abunədən biri gəlmədi. Amma video atanda saniye sonda gələn olur. Adem Varol, təşəkkürlər. Vüqar adın çıxsa qazanacaqsan. Kimin adı çıxsa 2 saat izləyəcəm. Bəs dostluq adası. Biz haçan qatılmalıyıq? Hara yazmalıyıq? Nə yazmalıyıq? YouTube-a qarşıqı dostluq yazdım. Görək baxacaq. Aha, yaxşı. Dəyməz Yaşa xanım. Vüqar, sənə dəstək oldum. Sən ol da xayi, spam sözlər yazmayın. Mehi necəsən? Xoş gəlmisən, Ayselim. Yaxşıyam, gözəl bacım. Sən necəsən? Son paylaşın kimi mən gəlirəm. Qarşılığı edək bacı. İnşallah, gözəl bacım. Bax, sənə söz verirəm. Mən çünki bacı çox rəylərə baxsam da cavab yaza bilmirəm. Vallah, üzürlü sayın. Uşaqlar körpədirlər. Yoldaşım da biraz çox telefonla mən icazə vermir. Mən etiraf edirəm buradan sizə ki, o evə gələnə qədər mən belə nə kimin videosuna getdim, getdim. Modlar spam sözləri sizə daha yaxşı olar. Valla, mənim başım qarşı bir spam sözləri ya da baxmıram, inanırsınız. Bahar, xoş gəldin. Haralardasın? Dünən yox idin canlıda. Hə, heç nə bacı, biraz şəxsi bir problem var idi. Şükür, yoluna qoyduq, düzəldi. Hər kəsi çaya bəkliyorum, kalacağız. Mən çıxdım bacı, sağ ol. Sağ ol, gözəl bacı, minnətdarım, təşəkkür edirəm. Allah amanında qal. Rukiye və Hamzənin yaşantısı çal, çay içəlim mi karşılıklı?
Hə, heç yadımdan çıxıb başım qarşı bu virusa. Demirəm ki, canlını bəyənə yeni gələnlər. Haydi dostlar, əllər havaya. Canlını bəyənə zəhmət olmasa. Maşallah, 92 baxış var, amma 32 like var. Haydi görək, like'lar artıraq. Dostlar, rəqəm spam sözlər yazmayın. Xahiş. Tamam Rüküya abla, teşekkür ederim. Fırsat bulursam gelirim. Dostlar, bak rəqəm yazsanız, spam sözler yazsanız, sizin mesajınızı okumayacağım. Modlar da o mesajı siləcəklər. Xahiş edirəm. Spam sözler yazmayın. Tamam Rüküya abla, teşekkür ederim. Fırsat bulursam gelirim videona. Siz canlıya gelen kimi adınızı yazacağım. Ve yayımın sonunda adlar olan qabı karşılaşacağım. Loterya kimi. Hə. Hə, görmüşəm Türk canlılarında inşallah. Siz ama canlının saatini qeyd eləyərsiniz. Önceden bir video paylaşarsınız veya yaxud topluluğunuzu paylaşarsınız. O zaman olar. Allah'a emanet olun dostluk adası. Murat kardeşim de buradadır. Murat kardeşim son videona gitmişim. Xeyirli uğurlu olsun. Maşallah dezinfeksiya işleri. Əla. Hər heç nə vaxtın olanda bir dəfə videoya get elə edə bilərsən. Bacı mənim də işim olur, düzdür canlasa bilmirəm, amma videoları canlılara gedirəm. Hə bacı, uşaqlı olduqsa vəziyyət çətindir. Çox çətin olur, inan ki. Bakma öyle gözlərimə, selamun aleyküm, ben geldim. Hoş geldin Volkan abi. Səfalar gətirin, nasılsın abim? Dostlar, canlını beğenmeyi unutmayın. Zähmet olmasa Murat hoş geldin Ayan. Salam Murat hoş geldin. Zähmet olmasa size de destek olun. Size destek oldum. Hediyemi bıraktım. Teşekkür ederim abim. Allah razı olsun. Murat hoş geldin. Hele 36 dakika ilahi. Bak böyle hoş geldiniz. Elhamdülillah iyiyim. Sen nasılsın? İyi misin? Bizler de iyiyiz abim. Şükürler olsun. Ne diyeyim yani güzel gidiyor hayat işte. Volkan abi hoş geldin elhamdülillah. Canlını beğenmeyi unutmayın zahmet olmasa dost yazdığımı niye okumuşsun Süleyman? Süleyman kardeşim siz geldiniz salam verdiniz. Ben bir tek onu hatırlayırım. Ondan başka sizin yazdığınızı ben görmemişim. Yazmışsınız da görmemişim. Salam verdiniz, mən də sizə salam qarşılıq verdim, yazdım, səslə dedim ki, çox sağ olun, xoş gəlmisiniz. Yəni, mən oxumuşam mesajınızı. Hər kəsi çaya gözləyirəm, haydi gəlin, yaşa və yarat, xoş bulduq, təşəkkür edirəm. Baxım, görüm, dislike verənimiz gəlməyib. Mən canını açan kimi dislike verənimiz gəlir, görək. Ardan çıxır bu, çıx da görək. Baxaq, baxaq, görək dislike verənimiz gəlib. Aa, gəlib 5-ci burada. Kim desə bir dislike verib. Süleyman yazdığınız spam olur, yəqin düşməyib. Hə, başqa bir mesaj yazmışdınız mı Süleyman qardaşım salamdan əlavə? Başqa bir mesaj yazmışsınızsa mən onu görməmişəm. Yaşa və yarat var olun, yuxarıda yazdığımı oxuda baca, yuxarıda. Volkan abi hoş geldin. Murat hoş geldin. Her hisse vaxtım olanda bir dəfə bir videoya git. Elə edə bilərsən. Bacı mənim de işim olur. Düzdür. Canlı da bilmirəm ama videolar canlılara gedirəm. Oxudum bacı ama oxumuşdum əvvəldə. Salamlar herkese Ələkbər. Əleyküm salam Ələkbər. Hoş geldin. Necəsən? Belə belə işlər. İlayda Sena, iyi yayınlar canım. Teşekkür ederim arkadaşım. Hoş geldin. Nasılsın ablam? Dost, niye benim dost videolarıma gelmirsiniz? Dəstək deyilsiniz. Elbette dostum, dəstək belə ki, sizin videolarınız mənə gəlir. Bildirişləriniz gəlir. Baxın, ekrana baxın. Sizin kanala girdim. Yazıb abunə olundu. Özə zil ilə açmışam. Sadece etiraf edirəm mən hər canlıda ki, gedə bilmirəm, valla gedə bilmirəm. Vaxt məndə problemi var. Biraz çalışıram ki, bu canlılara vaxt ayırım, görürsünüz de, yəni siz normalde canlı açmırsınız. Ama mən açıram, mənim vaxtım daha çox bu canlıya gedir. Məsəl üçün, mən bu canlını açanda bu dostlar gəlir, mənə bura dəstək olursa, onlar da canlı açırlar. Mən də gidib onlara çalışdığım qədər dəstək olurum. Ona göre vaxtım daha çox valla canlılara gedir. Hoş geldiniz yeniler. Teşekkür, yaxşıyam siz. Biz de yaxşıyız, şükür dost. Allah razı olsun. İlayda Sena tanımadı. İlayda. Ya ablam, ismin tanış geldi. Bir bakayım.
Dövmem benim kanlı. Yok, benim hatırladığım değilsin. Sen başkasın. Sen başkasın İlayda. İlayda. Herkese selam. İlayda, sana destek olalım mı? Süleyman, size destek olun. Hayır. İloş benim. Ah, İloşum. Hoş geldin kız. Nasılsın? Kendin misin fotodaçı? Fotoğraftaki kendin misin? Aa, Orhan abi yok burada. Dostlar, 500 olmağıma az kalıp gelebilirsiniz dostlar. Dostlar, LP dostumuzu kim destekleyirse zahmet olmasa desteği olsun. İlayda, nasılsın? Size destek olum. İlayda, karşılıklı dost olalım mı? İyiyim canım. Evet benim. Tamam güzelim. Hoş gelmişsin. Sefalar getirmişsin. Sağlığın nasıl gidiyor? Elekber Guzade, gelirim sizde. Bana destek olun. Yaşı ve Yarat bacımız burada da, sağ olsun. Desteği için buradadır. Allah razı olsun. Elekber, herkese teşekkürler. Ekber, size destek olun. Siz de olun. Ya ben modlarımın hiçbiri yoktu burada. Hiç kes yoktu modlardan. İnan siz ne kadar adama mod vermişim. İlahi. Deniz, Deniz salam bey. Aleyküm salam. Her vaxtı xeyir olsun bacı. Hoş gelmişsin. Necəsən? İyi şükür canım, sen nasılsın? Ben de iyiyim ablam, şükürler olsun. Şükürler olsun Rabbimize. Elekber tamam. Dost demişsiz canlıya gelenler maska taksın. Yok yok dememişim ama demişim dizinfekse eleyin özünüzü. Spiritlenin parmaklarınızı. Çünkü mesaj yazıp gönderse benim telefonuma gelir düşürü. Dostlar, parmaklarınızı spirit vurun, sonra mesaj yazın. Elekber oğlum, siz de mene olun kalacağım. Yaralı şair. İncəsə sizə dəst... Yox, qarışdırdım. Mən sizə də abunəyim. Xahiş edirəm, Ələkbər dostum. Abunə sözünü yazmayın, zəhmət olmasa. Görən hardadır mənim bu modlarım. Bu qədər insana mod vermişəm mən. Selam Dəniz, necə sizə dəstək oldum. Siz də olun. Sən də sağ ol bacı. Hə, mən də hamıya verirəm mehri. Dəstəyini verir. Çox sağ ol, gözəl bacım. Salam əleyküm, Əsəd. Əleyküm salam, Əsəd. Hər vaxtın xeyir olsun, xoş gəlmisəm. Necəsiz? Şükür yaxşıyam. Külək de burada. Hə. Burada da bacı. Külək neçə gündür. Çox, çox pis hava var. Bay hə. Vurdum, yazdım. Salam. Əleyküm salam. Həsən. Həsən de yoxsa səhv etmirəmsə Adminka'da Aynur olmalıdır. Aynur da yoxsa. Bacı, canını saxlamasan baxış saatin düşür. Bəli bacı. Siləndən sonra baxış saat düşür. Mən canını saxlayıram. Silmirəm ama şəxsi alıram. Ələkbər Quluzadə, hə, mən kanal işlətmirəm. Mən kanal işlətmirəm. Dəniz, Əsad, xoş gəldin. Xoş gəldiniz. Dostlar, necəsiz? Məni üzürlü sayın. Sizdən həm söhbət edə bilmirəm. Buyurun, videonu yazın. Qarşılıq verəcəm. Mexit, sağ ol, Əsad. Allah manda. Canlını da bəyənməyi unutma, zəhmət olmasa. Aysun, xoş gördük. Qalcısansa oğlum. Aynur, Aynur, xoş gördük bacı. Həsən, sənin canına gəlirəm. Yaza bilmirəm. Məni bloka atıbsız. Dost çıxıram, uğurlar sizə. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm. Allah amanında. Günəş 555. Salam bacı. Əleyküm salam. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Ələkbər olunda mənə dəstək xayiş. Xoş gəldin İloşum. Yorum bırakın, dönərim. İlayda Sena. Günəş, xoş gəldin. Valla mən hamıya qalacağım. Dostlar, canlını da bəyənməyi unutmayın, zəhmət olmasa. Özünüz yaddasız, mən də yadda saxlayın. Hava necədir orada, dəniz, dəniz. Burada bacı, dəyişik. Cah küləkdir, cah yağışdır, cah qar yağır, cah isti olur. O, aydının maması salam gözəllər. Kız, sən haralardasan, sənin səsin sorağın gəlmir. Biz elə burada danışırıq arada şəhani ilə ki, bu qızlar hara yuxa çıxıblar. Sən, sonra Əlruqa var idi, Əlruqa bacımız, o da yoxdur. Haralardasan bacım? Çox sağ olun. Günəş, yeni gələnlər xoş gəldiniz. Lütfən bəyəni atmayı unutmayın. Hayırlı günlər. Hələ ki 35 bəyənimiz var. Haydi, bəyənlər unutmayın, zəhmət olmasa. Nə vaxtdır yoxam. Can gözəl bacım, haralardaydın? Oldu bacı, uğurlar olsun, çıxdım. Çox sağ ol gözəl bacım, minnətdaram. Təşəkkür edirəm. Allah razı olsun. Gəldin, dəstək oldun, vüqar oldum, yorum yazdım. Hoş bulduk canım. Siz haralısınız Günəş? Mən Azərbaycanlıyam Günəş. Azərbaycanın Ucar rayonundan. Ələkbər, çox sağ olun. Canlıya like attım. Təşəkkür Ələkbər. 38 oldu. Minnətdarım. Təşəkkür edirəm. Bitti mi işlerin İloş? Yorum bırakın, dönüş yaparım. Dəyməz qaqa. Qarşılıqı çəkmək istəyən var mı? Vüqar, mən qalacağım. Özdə sağ. Dəstək oldum. Sən də ol. Ev dəyişirdi bacı. Başım qırışıq idi. Aa. Xeyirli uğurlu olsun bacım. Nə olmuşdu belə bu karantin vaxtında? Nə xəbərmiş belə?
İlayda sana oldu. Mela babu. Hello demek istemiş yəqin. Hello Mela. Hello, how are you? Kötü idi. Who host? Hello deyəsən ingilisdə deyil. Daha iş yapıyorum canım. Can bacı. Canınız ağrımasın. Bəğəni attım Miloş. Unuttum. Olabilirsin. 39 oldu. Bəğənləri unutmayın. Bacınıza dəstək olun. Haydi görək. Bacını tək qoymayın. Orhan, hello Huri. Mən də Zərdabdanam. Hə, lap yaxşı bacı, məmnun oldum. Qaşıqı çay içmək istəyən var mı? Qaranlıq gecəm, dərdlərim və mən. Ay maşallah, nə yaxşı addım. Salam. Əleyküm salam. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. İlayda sana gittim. Yoldaşım iş yerini dəyişmişdi. Hə, xeyirli olsun bacı. Tək ki sağlıq, salamatçılıq olsun. Dənizdən uşaqlar yatıb. Hə bacı, bizimkilər soruşsanızı yatıblar. Artıq bir saat yarımda yatıblar. 90 olmağa çox az qaldı. İslam, Musayev İslam salam. Əleyküm salam, xoş gəldiniz. Mello, thank you. Necəsiz Musayev İslam. Sizin sağlığınız, şükürlər olsun. Sizlər necəsiz? Qaranlıq xoş gördüm. Biz de sizi xoş gördük. Səfalar gətirmişsiniz. Xahiş edirəm. Canlını bəyənməyi unutmayın, zəhmət olmasa. Yeni gələnlərə də sözüm. Köhnə gələnlər bilirəm ki, dəstək olublar. Xoş, xas dəstək olun, mən də olacağım. Aleyküm salam, Ələkbər. Nə vaxtdır uzaq idi yolu? Hə, indi yəqin yaxın yerə köçmüşsünüz. Lap yaxşı bacı, xeyirli uğurlu olsun. Yeni gələnlər xoş gəldiniz. Nəli bacım gəldi, xoş gəldin. Kız yatızdıra bildim uşaqları. Amin inşallah, yaralı şairi sana gəldim. Bəyəndim. Çox sağ olun. Minnətdarım. Amma artım olmadı. Elə 39'du. Görün neyini bilirsiniz. Dostlar mənə buyurun. Melo benim takipçi. Toplukta gördü. Gəldi Mihriban abla. Ha o Orhan abi. Yani anladım. Çünkü sana yazmakta bildim ki senin topluluğundan gəlmiş. Nə var nə yox nə xəbərlər var. Heç nə bacım. Normal. Eyni şeyler deyil. Eyni hal qazıya, eyni vəziyyət, başqa bir yenilik yoxdur. Mən sizlərə görə çox narahatam, Günəş. Nəyə görə bacım, nəyə görə narahatsam? Ləman hə yatdılar. Hə, lap yaxşı bacım. Sorry, I don't understand there. Thank you, Mela, thank you. Thank you very much. Canım çıkıyorum, işlerim var. Tamam, İloşum. Allah amanında qal, kuzum. Rabbim kolaylıklar versin işlerinde. Qarşılıqlı dəstək olmak isteyen yazsın, orada virusa göre ne deyirlər? Virusa göre bacı, Azerbaycan'daki kimi burada da karantindeyim. Daha sonra bazı işlere işleyir, bazı marketler bağlanıb, avtobuslar işlemir. Ne bileyim, ben evin içindeyim, valla 8-9 gündür həyata düşmürəm. Bilmirəm ne var ne yok həyatda. Tamam, İloşun kolay gelsin. Rukiye sana çaya geldim. Bacı basma, bir küresen ne gelip? Bilersen ne gelip? Ne gelip ay yaralı şair? Şahane hanım Necip yoktu. Bilmiyorum bacı. Bugün kızlar yoktular hiç. Bugün kızlardan ses sorah yoktu. Olsun canımız sağ olsun. Ola bilər de hamının işi gücü olur. Ay bacı nahaq yeri iş yerlerini bağlayırlar. Burada cemaat gezir axı çölde bağırdı. Hə valla burada biz tarafta da elədir. Hamı gezir eləyir. Mən yoldaşımın işini bağlamayıblar. Gezir eləyir hamı bircə biz qalmışıq evdə. Havasızlıqdan öləcəyik evdə. Nəli sana dəstək oldum. Dəstək, mənə dəstək olun. Qarşılıq 100% dostlar. Siz də Rusiyadasınız. Bəli bacı, biz də Rusiyadayıq. Rusiyanın Moskva şəhərini. Melo'ya dəstək olun. O da sizə dəstək olacaqdır. Melo. Dostlar, Melo'ya gedin. Zəng işarəsini qoyun. Bildirimləri açın. İngilislərdə elə başa salmaq olur. Elə başa salın, o da sizə dəstək olacaq. Günəş qarşılıqlı dost olaq. İngilislərdən əslə qorxmayın. Yəni, xarici vətəndaşlardan əslə qorxmayın. Onlar əslə və əslə geri çıxmırlar. Günəş can, canınız ağrımasın. Hələ ki 39 bəyəni var. Görün, bəyəniləri neynirsiniz, haydi. Əllər havaya, qaldırın əlləri. Melo needs a friend, yo tank. Yoldaşım sexə baş çəkib, bu gün polis icazə verməyib, amma heç deməyib ki, niyə çıxırsın çölə? Ay səni. Hə. Deməli, burada, elə bir ki, necə deyim, burada da güya söhbətdə yolu polisə saxlayır, kağızdan qoyurlar işə. Biz də yoldaşımı kağızdan girir hamı içəri. Amma içəridə elə bir ki, iş yerinə girdinsə,
hamını yoxlayırlar, qızdırmasını ölçürlər, girəndə də, çıxanda da hər tərəfi dezinfeksiya edirlər, bir saatdan bir, yarım saatdan bir. Mənim kanalım yox, yox idi, nəli. Sən mənə dəstək olana oluram 100%. Bizdə Krasnoyarskidə. Ay maşallah, lap yaxşı. Demək siz də buralardasınız. Bilmirəm biz tərəflərə yaxınlığı var ya yox, yalan deyirəm. Nəli Edgər və xayiş mənə dəstək olun, Vüqar. Otuz beğeni. Beğeni artmır. Bir dislike'ımız var maşallah. Dislike'dan kalmırıq geri. Kimdirsə her zaman gelir dislike'ını verir gedir. Ha, 41 beğenmiş, üzürlü sayın. Məndə çünki yuxarı indi düşmür. Yoldaşın dövlət işidir onda. Bacı, iş barədə, yəni daha sənə nə hə deyə bilmərəm, nə yox deyə bilmərəm. O barədə hələ bir məlumat vermirəm. Krasnoyarski Sibir tərəfdə bildiyimə görə. Aydırım olması qarşılıqlı dost olaq. Hə, bilmirəm, valla. Adları değiştirəm, amma tam bilmirəm. Bəli, Türkiyədən dostum var, qızdı, onu çağırdım ki, gəl, qal, biraz səni gözləyirəm, bak, indi gəldi, indi qaldı burada, çox pis olmuşam. Məncə sən ucaya necə deyirlər, havadan danışırsan. Sən hələ əsgəriyə getməmişsən, ucaya sən başqa ölkədən xanım gətizdirirsən, gəl, qal, nə bilim, neynə, xanım gəlir, siz də qalır, sonra xanım qayıdır, gedə bilmir Türkiyəyə. Nəsə, ucaya inandırıcı olmadı, nə bilim. Mən kadınlara dəstək olurum, xayiş olunda. Gedə bilmir Türkiyədə. Nə bilim, aşağır. Əgər düzgün doğru məlumat verirsənsə, dayı qaldı orada, hara gedir dayı. Bütün sərhədlər bağlanıb. Sərhədlər hələ açılası deyil. Belə belə dostlar. Ləmanım buradadır. Qızlar bugün niyə yoxdur görən? İndi hamısı mən canlı bağlayan sonra gəlib aşağı yazıdaqlar. Aysun gəldi elə salam verdi bir tək. Salam verdi çıxdım. Xayiş dəstək olun, mənə dəstək olun, dəstək olun. Ayda dostluq pis, mən də niyə başa düşürsən ki, anası da tanıyır mənə, atam gil ailəsinlə dostum. Yox, ay yaralı şair pis, mən də niyə başa düşürəm ki, sadəcə mən sənin yaşına uyğun olaraq, yəni deyirəm ki, sənin hələ yaşın azdır, sən özün yazdın, o yazdığın mesajı bir oxu. Nəsə, mən nə deyə bilərəm, Allah qapısını açsın inşallah, Allah sərhədlər açsın, gedə bilsin. Bugün şakicili. Sakitçilik deməsin, hə, nə vaxta kimi bu qarantin, ayın axırına canı da hələ ki qərar elədi 30-una qədər. Aysel yoxdur, obirsə Aysel yoxdur, Fərruh yoxdur. Aydırım maması dəstək olan qarşılıqlı, aydırım maması gülür. Ay, heç nə, sağ ol, exit. Oldu, ay dost, Allah amanında. Mən yəni sənə başqa nə deyə bilərəm ki, mən nə deyim, nə gözləyirsən, sənə nə deyim, yaralı şair nə yazıb ki? Vüqar, yaralı şair deyir ki, deyir, bir xanım dostumuz var, hanı o, mesaj. Deyir, Türkiyədən dostum var idi, qız idi, onu deyir, çağırdım ki, gəl, qal bizdə, biraz səni gözləyirəm, Bakına gəldi deyir, Bakıya gəldi, indi deyir, qalıb Bakıda gedə bilmir Türkiyəyə. Vüqar dedim, axı, mən qadınlara dəstək oluram, Ələkbər Ok. Mənim səhifəm yoxdur, dostluq təklif edənlərin çayını içdim. Aydınım maması. Nəli Ədgərova oldunuz. Nəli, Vüqara dəstək ol. Nəli yox.
Vüqar, nəli deyirəm ki, mən sadəcə xanımların kanalına dəstək oluram. Yox, Mehi, özü çünki kanal istifadəçisi deyil. Ona görə, yəni, olduğu kanallarda sadəcə xanımlara dəstək olur ki, ona bildiriş gələndə xanımların videosu gəlsin. Başa düşürsən mi? Mən hələ uşağım 13 yaşım içindeyim. Kişi deyil mi? Ay səni. Ay niyə belə yaşın azdır? İndi YouTube-la maraqlanırsan. 13 nə yaşdır? Onun yaşında. Bax sənin YouTube-da nə işin var? Bax mən onu deyirəm. Mən təkcə sənin canınla yürürəm. Hə, heç sədəyim. Mehi bir dənə də. Qızlar indi onları nə edəcəm? İndi sonra deyəcəklər, niyə canlasmalı gələ bir gələk. Ak eləyəcəm onları. Nə Elia yoxdur, Şahanə yoxdur, Ayan yoxdur, Aysun, Aysel. Bacı bu şəhərə gəldi ki, hicablı çoxdur. Burada rahat mən də düşərəm həyətə gündəlik virus imkan. Virus ay səni, qurban olaram səni. Can səni. İnşallah düşersen bazı darıxma. Yəqin siz de düşmürsünüz. Yəqin biz mən düşməyən deməli sən məndən də çox pis düşmürsən. Mən də düşmürəm. 7-8 gündür düşmürəm. Zınqırovu açmayan da bildirim gəlmir. Bəli, gəlmir. Amma sən belə məsəl üçün aydınlanmaması, avtobusdan çox uzağa harasa getmirsənsən, bir metro ilə harasa getmirsənsən, həyətə düşüb uşağı gəzdirməyinin məncə bir problemi yoxdur. Başa düşürsən. Sən ondan niyə narahat olursan? Sadəcə yoldaşın icazə versə, özün lazım olduğu bir vaxtda düşərsən, uşağını gəzdirərsən. Aydınlanmaması yox, aydınlanmaması səhifəniz olmasaydı canlıya yazı yaza bilməzdiniz. O mənə də demir. Səhvə yəni deyir ki, mən deyir kanal istifadəçisi deyiləm də, yəni deyir kanal işlətmirəm, Vüqar. Ləmanım buradadır. Ay, bu qızlar hardadır, bu qızlar? Mən də tələsə-tələsə yeməyimi bişirdim. Uşaqlar, yoldaşımı gücdən çıxartdım evdən ki, ged işə. Bildim, axı neçə gündür canlı açmıram. Bu gün də açamazsam, səfsəm insanlar yoxa çıxacaq. Gərək daimi ekranda olasan da göz önündə olasan. Onda qızlar gəlmədilər. Qızlar, qızlar, qızlar. Uşaqlar da bugün tez durub. Saat 7-də durublar. 11-də artıq qızım özünü öldürdü. Ora bura çırpdı ki, yatım qoymadım. Saat 13-də yatdılar ilahi. Birin yarısı... Bir də yatdılar da belə. Hamı deyir, karantin evdə sıxılar. Mən yazıq elə ilim, bütün fəsli karantindəyim onda. Hə, bacı elədir, evdə adamın özü öyrəşmiş insana ürəyə darıxır. Mən özümü də vəziyyətimi bilirsən də, mənim özümə də hava lazımdır. Mən də dincəlməliyəm, istirahat, hava lazımdır mənə də. Uşaqların özünə lazımdır. Uşaqlar da havasızlıqdan bir-birinə ətin yeyirlər. Onda siz mənə olun, mən sizə olmayayım. Xahiş aydının mamasım. Vüqar deyəsən, Aydın maması dedi ki, dəstək olum çay içmək təklif edənlərə. Aydın maması Vüqara dəstək olmasa mı? Yox, bacı, əvvəl qaldığımız yer qorxulu idi. Aa. Rusiyadan qorxmayasan, narahat olma. Sən nə dansan, Rusiyanın qorxulu yeri məncə elə bir şey yoxdur. biri qalıb 39-am. Hamıya salam, kanalın bağışları tam olmuşdu. Videoları sildim. 10 dəqiqədən təzə video gələcək. Çox xahiş edirəm kanalıma dəstək olun. Dostlar, Fəxrəddinlə dəstək olun, qarşılıq olun. Misafirlər gəldi, Mehriban abla, kal sağlayacaqla. Sən də sağlayacaqla qal. Orhan abim, Allah amanında kal sən də. Bəli, dəstək oldum. Aydın maması, çox sağ olun. Fəxrəddin qusarlı xahiş. Aydının maması dəyməz. Ya bu qızlar nərdə? Fəxrəddin qusarlığı qarşılığı dəstək ola. Öz də baza köçmək elə bir çətin məsələdir. İlahi.
Mənim başıma gəlib də özüm görmüşəm. O qədər insan yorucu bir şeydir. Çox çətindir. Köçürsən, çətin aparıb orada yığırsan, 4 nəfər qaldı. Hə, canlı da deyirsən, olsun canımız sağ olsun. Bir saat olsun, çox olmasa da bağlayacağım. Bıçaqlama olmuşdu can yoldaşım, ona görə qorxurdu. Hə. Ha, deməli, var da elə insanlar, yəni içirlər, narahat insanlar da yolları yeriyə bilmirlər, ona görə də elə bir hadisələr olur. Fəxrədin qusarlı dəstək oldum sizə, sizdə olun. Hüqar nə? Nə? Bu ya ki kim verir həmsə? Nə? Bu silahı ki, nə təri başa düşmərim yaralı şair. Aydının maması, ay sağ ol. Kanal. Beş dəqiqədə video gələcək. Nəli, sən deyirsən telefonda bazı problem var, sən hərflər gəlir. Yəqin demək istəyirsən ki, bir dəqiqə gözlə. Yəqin demək istəyirsən ki, bu Vüqar nə kanalı işlədir, nə... 5 dəqiqədən video gələcək. Dislike. Hə, yazmışam bu dislike kim verir həmişə. Nə bilim, aydos, onu bilmək olar. Mən deyirəm ki, kim verirsə gəlsin, yazsın. Sizdə nə hə, kimdənsə hirslənir, günahsız qadın bıçaqlanır. Hə, bazı nə deyim, hər kəsin indi bir problemləri var da, neyini etdi Allah, hər kəsə, Allah islah etsin hamını. Hə, hə, çox, çox xayiş edirəm, kanalına dəstək olun. Tildi. Hə, heç nə olmaz Ləmanım. Problem yoxdur bacı. Yazmasan da olar. Narahat olma. Aydınım olması amin. Nəli yazır ki, telefonum deyir narahat da ona görə tam yaza bilmir. Hərfləri yəqin yazdıqca əlinin altından qaçır. Fəxrədin qusarlı mən olum, sən də ol. Amin, yatsın, nə yaxşı, sevindim, amma görməmişəm. Canlatmağa bildiriş gəlməyib mənə, daha doğrusu indi gəldi. Hə, heç nə olmaz, canlı sağ olsun. Xoş gəlmişsən, necəsən? Canlını açan kimi ayan mənə yazdı ki, gedim Şakiyə yazım videoda. Bəs gəlsin, dayını bilmirəm, o sənə gəlib yoxsa yox. Artıq bir saat açmışam. Vüqar, yaxşı brat, indi video qoyacam, gəlirsən dəstək olacam. Şəki, şəki, gəldi, necəsən mehi. Sağ ol, bacı, sağlıq, salmaçıq, şükürlər olsun. Yuxulayıram burada, heç nə. Bəsəndən açmışsan ki, bir saat da artıq. Bir saat, iki dəqiqə, üç dəqiqə daha doğrusu. Elə fikrimdə var ki, bağlayım yavaş-yavaş. Çünki qızlar da yox idi, bugün nəsə zəifçilik oldu. Şəki necəsən, Fəxrədin qusarlı dəstəkdən çıxarım, çıxarım. Yaralı yaxşı indi oluram. Ay, görürsən nə pis oldu, hə, mehi yazıb mənə görməmişəm, çörək yedirdim. Heç nə olmaz, bacı, canlı sağ olsun. Ona deməkdir, əstağfurullah. Canlı sağ olsun, bir dəvəkinə qalsın. Ləmə, mən şükür sən necəsən. Bir dəvəkinə, o birisi də gələrsən inşallah. Saat 4-də duranam, Şəki. İnanırsan, yuxum gəlir. Uşaqlar da artıq gör neçə saatdır yatıblar, deməli. Bir də yatıblar, birin yarısı yatıblar. Bir saat yarımda artıq yatıblar. Amma yenə girib-girməz məyə dislike atıblar. Hə, görmüşəm bacı, olsun, canımı sağ olsun. Eyb yoxdur. İnsanın üzünə deyə bilmələr də sözlərin. Xoşun gəlmir, gəl yaz ki, canlına xoşun gəlmir. Mən də yazım ki, bəs dost, çıx da mənim abunəliyimdən. Əgər bəyəmirsiniz, çıx da. Mehisən, bu aralar niyə o vaxtlar durursan? Bacım,
Nə bilmək, belə tam açıqlama da verə bilmirəm. Məndə bir xasiyyət var. Məni kimsə ayıltdısa, ayıldımsa, fisyon, mən artıq yuxudan tez doyan bir insanam. 3-4 saat mən yatımsa, fisyon mənə bəs eləyir. Sonradan amma, məsələn, belə bir vaxt, axşamüstü artıq gəlir, mənə yuxu gəlir. Hə, yəni ayılıram, ona görə sonra yata bilmirəm. Bəli, mən başa düşə bilmirəm ki, mən kiməsə oluramsa, onların nə olur, olur, sonra da çıxırlar. Nə bilim, yaralı şair, valla məndə də olur, o hər kəsdə olur. O problemin cavabını heç kəs bilmir. Hə, valla da qorxaqdılar da. Olsun bacı, özləri artıq onlar dislike atıb, qaçıb kənarda dururlarsa, bilirlər ki, vəziyyətindədir. Dünən videonu yükləmişəm, heç bir dəqiqə keçmədi. O kimdirsə, deməli, mənim abunəliyimdə var ki, ona mənim videonu qoyan kimi gedir düşürməm. Düşən kimi dislike atır ora. Boy mehim, mən durursam da o saat, o vaxtda da yataram, yuxunu sevənəm. Yox, yox, bacı, mən sevəm. Bax, indilərdə yuxum gəlir. Onsuz da hara yataram da, uşaqla birazdan duracaq. Axşam denən ki, mehrimə, sən yuxun gələcəyə. Yox, gəlməyəcək. Axşam saat 10-da yatır, uşaqlar yatır. 10 tamamda artıq qoyuram da yerlərinə, 11-in yarısına yatırlar. 12-də yada mən həmin yatıram. Qızlı vaxtında yadığın olmuşam elə. Mən də yatırdım, amma daha indi sənliyən yox da. İndi bu nəsə yuxsuzluğa öyrəşmişəm. Şəki boyumə. mən yuxsuz qızam. Nəyətdəyim? Siz yazın bir dənə, mən də kanalıma da bir baş çəkim. Görüm, nə var, nə yox burada. 845, 430 baxış var. Düzəldi aranız. Hə, bacı, o olan şeydir o. Özüm sadəcə olaraq ondan da əlavə, özüm dürən canlaşmadım ki, qoy həm arası acı dəysin, həm də ki, istirahət kimi də, həm dedim qoy video yükləyərəm, videonu sırağa gün axşam editləyə bilməmişdim. Ona görə dürən onunla məşğul oldum, onu qoymaq, nə bilim, biraz vaxt apardım. 8 nəfər baxır, amma yazmırlar. Boy 8 dedin, düşülər 5-ə. Ləman, səndə necədir vəziyyət, sağ olun, mən getdim. Oldu, viqarallı hamanda qal. Uğur apar. Mehinim. Ləman da telefonu yaxşı işləmir, ona görə mesajları tam yaza bilmir. Mehi deyirəm, dünən bekar idim, əvvəlki canlılara baxırdım, ay maşallah. Gözmə bilirsən, nə dəydi? Nə dəydi qız? Hadi de görək. Dünənki canlılara çoxsun bağlamışam. Şəki belə da şok oldum, inanmazdım. Nə olub, ay bacı, de görək. Canlıların çoxsun mən dünən girdim, şeylədim, şəxsiyə aldım. Son canlıların çoxsun şəxsiyə almışam, son videoları qədər olanları. Hə, Ləma, sən nəyə bildin? Bacı, olsa heç kim yoxdur burada. Hə, nə var, nə yox, sən nəyədin? İşləri yoluna qoya bilirsiniz, yoxsa eyni vəziyyətdir? Sənə demişdim ki, baş hərfini. Hə. Yəqin o canlıya baxmısan. Ləman Cəfərli, salamlar. Əleyküm salam, Ləmanım. Xoş gəldin, bacım. Belə də, hə. Heç nə, bacı. Mən sənə keçən dəfə o məsələ onu demişdim. İndi çox üstünə gəlmirəm. Amma məncə yoluna qoysan yaxşıdır. Mən yox idim. Onda o canlılara baxırdım. O sənin canlıva gəlirmişsə elə bəs sonradan nə oldu? Başa düşmədim sözün düzü.
Sən mesajdı, mən yox idim onda, o canlılara baxırdım. O sənin canlıva gəlirmişsə elə bəs sonradan da nə oldu? Yox, əvvəllər mənim canlıma gəlmirdi axı. Heç vaxt gəlməyib o mənim canlıma. Bəlkə də bir dəfə, iki dəfə gəlib gəlməyib belə. Hələ ki, Ləman, xoş eşitdik, necəsiz? Yaxşıyam, Ləmanım, Allah razı olsun, şükürlər olsun. Belə da evdə oturmaqdan başımız ağrıyır havasızlıqdan. Halsızam, halım yoxdur. Havasızlıqdan da hamısı başqa heç bir şey deyil. Siz necəsiniz? Sizdə vəziyyət necədir? Xanım da gəlib bir mehi gördüm də. Xanım da gəlib bir mehi. Hə, İbrahim. Gəlirəm. Hə. Çin qızı yatacaqdı. Ağsaqqal durdu. Gəlirəm oğlum. Ağsaqqal durdusa istiyor. Xanım da gəlib bir mehi gördüm də. Mən başa düşmürəm. Şəki, sən tam başa düşmürəm. Ona şəkiyəm. Bacın da durur. Ne habermiş? Kim dedi size durun? Durma vaxt değil hala. Dostlar video koydum gəlində. Burada adını çekmek düzgün olmaz. Baxıb edər. Heç nə qoy qalsın. Canı sağ olsun. Qoy işində ol. Problem yoxdur. Başqa vaxta deyirəm. Hə, yaxşı bacı. Çox şey eləmə. Olsun. Keçib gedib. Artıq o söhbətlər bağlandı. Getdim məncə. Qutardı getdim. Şükür salamatıq hələ ki yaman küləkdir bugün Bakı. Hə. Külək buradadır. Burada çox küləkli olan bir yerdir. Sözünüzü burada da külək çox olur. Bugün amma elə də yoxdur. Uşaqlar necədir? Heç nə yaxşılar bacı. Yatmışlar, durdular. Söhbətdə mən də yatacaqdım amma elə bir şey olmadı. Qorxdum qız sakit danışdı. Yerdə hə dedim. Ay səni kız. İbrahim çağırdı, ona görə hə dedim, ona cavab verdim. Mehdi demişdim, vlog çəkəcəm, ev turu, nə oldu? Bacı, onlar hələ indi mən deməklə deyil ki, hələ təxirdədir. Hələ onlar yoxdur. Nəsə birdən... Həvəsə düşürüm, çəkirəm. Bugün bax həvəslənmişdim. Bugünün inan necə planım var idi. Bugün yemək pişirdim, çiftə pişirdim. Güya səhərsədən planlaşdırmışam ki, onu çəkəcəydim. Nəsə, yoldaşım da gec getdi. Onun görə nəsə, adam birdən həvəsdən düşürək. Dedim, yox, mən bunu çəkəsə olsam, onu da canlı açamayacam. Canlını açsam, yeməyi pişirə bilməyəcəm. Yaxısı bu da qoy yeməyimi pişirim, rahat canlını açam. Mən də yuxuluyuram, elə burada. Yəqin sən də tez durmuşsan. Salam necəsin, mən də sinirləyim. Amma bağışlayın, yaza bilmirəm. Telefonu açıq qoyacağım. Çox sağ ol, gözəl bacım. Minnətdaram, təşəkkür edirəm. Allah razı olsun. Canın sağ olsun. Problem yoxdur, narahat olma. Həm nəfis oldu. Ayan gəlmişdi bura. Namazda durdum, yata bilmədim. Hə, deməli sən də mənim kimsən. Ayıldınsa yata bilmirsən. Yaxşı gətirəcəm. Mən də ayıldımsa yata bilmirəm. Ayan gəlmişdi bura. Hə, ayan gəlmişdi. Gəldi heç oldu. Elə salam, sağ ol elədi. Şu, getdi, çox qalmadı o da burada. Yalan sevgim, salam, necəsiz? Çox sağ olun, yaxşıyam. Sizlər necəsiz? Şükürlər olsun, bizlər yaxşıyıq. Tək sizlər yaxşı olun. Bütün Moskva evdə dinanırsınız. Maşınlar hamısı padizlərin qabağındadır. Baxaq bir görək nə var, nə yox çöldə. Miloş, salam. Əleyküm salam, Miloş. Xoş gəldin, bacı. Hər vaxtı xeyir olsun. Ayan gəlmişdi. Onu deyirəm də, şəkib. Dedim, axı, bilməm, eşitdin, eşitmədin. Deyirəm, gəlmişdi, amma çox qalmadı. Salam, sağ ol, elədi, çıxdı. Xoş gəldiniz, yeni gələnlər. Mərhaba, əllərinizə sağlıq. Qarşılıqlı abunə olmaya davet ediyorum. Başarılar. Təşəkkür edərim, Rabbim kolaylıqlar versin. Allah razı olsun, minnətdarım. Sizlər bana dəstək oldunuz mu? Enisənin günlüyü, ablam. Canının bəyəni xaric edir. Xoş görürüm, necəsən canlı. Yaxşıyam, Miloşum, Allah razı olsun. Sən necəsən, gözəl bacı. O yeni gələnlər xaric edirəm. Canlını bəyəməyi unutmayın, zəhmət olmasa. Şəki, salam, xoş gününə gəlim. Hə, nədir? Nə? Qız, hə, qız yatmadı, bəs eləyir.
Çünki artıq saat 3-dür. Bəs eləyir. Axşam tez yatarsınız, eybi yoxdur. Doqquz insan izləyir, amma hələ ki yazan azdır. Dostlar, mesajlarınızı əksiltməyin. Nə deyirlər ona? Enisinin olalım mı? Yaxşıyam, can yaxşı. Ol təki. Təşəkkür edirəm, minnətdarım. Sizlərə təki yaxşı olun inşallah. Sağlı salamatçılıq olsun. Özünüzü qoruyun. Sonra canım sizə nə desin? Yuxum gəlir. Sonra... Yəni, nə istəsə deyə bilərəm sizə. Huyu, yuxardakılar yazında niyə yazmırsınız? Yox, hə, yuxardakılar oturub mənə qulaq asırlar. Yazmalar. Amma bir şey var ki, məsələn, mənə mesaj gəlməsə, mən oxuya bilməsəm, canlı da maraqlı getməyəcək. Yox, heç yəni gətirmirəm, saxla ol əlində. Yox. Öküz, nə istəyirsən? Salam bacı, hər vaxtın xeyir olsun. Əleyküm salam, Çinarə bacı. Sənin də hər vaxtın xeyir olsun, xoş gəlmişsən. Necəsən bacım? Yalan sevgin 101 oldum, sən də ol. Çinarə xoş gəldin. Şəkil onlar oradan baxmağa gəlirlər. Hə, olsun, neyiniyək. İnsanlar, xanımlar var ki, vaxtlar olmur, imkanlar olmur. Canını açıblar, amma yaza bilmirlər. Olsun, canımız sağ olsun. Düzələcək inşallah hamısın. Hə, yalan sevgi elədir. Xoş gördük. Biz də səni xoş gördük, bacı. Səhv eləmirəmsə, siz mənə yeni dəstək olmuşsunuz, eləmi? Lamiyənin günlüyü kanalından. Belə canlı açıram, bacı. Canlıları açanda elə bir ki, 4000 saatim dolmalıdır, onu görə açıram. Ki, YouTube kanalıma reklam versin, yoxsa reklam olmur. Bəlkə də bəziləri də paxıllıqdan, xayirlikdən izləyir kanalı var. Olsun, ay gözəlim. Elə şeylər də olacaq. Paxıllıq çəkən də olacaq, xayirlik çəkən də olacaq, xoş mənada izləyən də olacaq. Nə bilməyi. Pis mənada izləyən də olacaq, o şeylər çox olacaq. Əgər bu yola çıxmışıqsa, onların hamısına dözməliyik, canla başla. Heç kəsə bir söz deyə bilmərəm, kiməsə məcbur edə bilmərəm, mənə yaz, məni izlə, bəyən. Elə bir şey məcburiyyəti yoxdur. Artıq insanlar oyaqdılar. Kimsə aldatmaq olmaz. Kimi canı istəyir olar, canı istəməz olmaz. Amma indi məsləhət edirəm, canını bəyənsə çox şad olaram. Onlar məhə deyirəm, maraq üçün baxırlar. Vallahi yaxşı niyyətim olan yazar. Ay, qız, sən də day deyəndə. Mən burada görürsə, ört bastır edirəm bu qız elə. Coşuray burada. Düşməzsiniz hə yerə? Gəlməzsin, Rağa. Nə istəməz? Bəzilərini çıxmaq şərti ilə. Yenə edirəm şəkil. Elə deməyək, qoy olsun. Çünki xanımlar çox var ki, yaza bilmirlər. Baxırlar oradan. Bəli, sizə dünən yeni abunə olmuşam. Çinarə xanım. Çox sağ olun, təşəkkür edirəm. Az da olsa yaddaşım var imiş. Yaddaş qalıbmış məndə. Belə-belə işlər mehi. Mehi deyirəm, bəlkə yazarlar da. Ay, qız yoxsa demirəm, təhdid eləmə. Təhdid eləyəndə hamı qaçır gedir. Qorxurlar ki, biz onları görərik, orada qaçıb gedirlər. Nədir, qızım? Su istəyirsən. İmiş, yatın. Ha, yox, yatma. Yaxşı da yaxşı, ver, day, sən. Ha, bir istəyən kimi, obrisi istəyir. Yer atma da, nazım. Quzum, ver. Mən onları demirəm, paxıl olanları deyirəm. Mən də sənə elə onu deyirəm ki, yəni paxıllı da olacaq, sevən də olacaq, sevməyən də olacaq. Olsun, canım, sağ olsun. Eybi yoxdur, onlar başa düşürlər ki, yox, əstəğfurullah, paxılımı çəkənlər başa düşmürlər ki, onlar ilə canlıda deyənib varsa, o yüzden mənə dəstək olmaq deməkdir. Ona görə də yəni kimsəyə bir söz demirəm, qoy ilə sakit oturublar orada, eybi yoxdur, qoy otursunlar. Pəncərəni açmışdım, ilahi. Marozdan girmək olmadı. Qızlar, axşam yeməyinizi pişirmişsiniz, ay qızlar. Daha doğrusu nə pişirmişsiniz? Mən sizi çox sevdim, valla. Ay, maşallah, nə gözəl. Çox təşəkkür edirəm, Allah razı olsun.
Minnətdaram. İşi olub yazmaları heç vaxt demərəm. Gətirirəm, quzum, gətirirəm. Gözdə. Mama qoyursun. Hə, mama yusun bu tokanı gətirəcək. Gözdə. Çinara bacı, heç mənim videolarımı izləmişsinizmi hər hansısa birini? Yəni belə məni görünüşdə hətdən görmüsünüzmü heç videolarımda? İş olub yazmanı demirəm. Hə, mən bişirmişəm toyuq buğlaması. Bişirmişəm ikinci çörəyi bişirirəm belə. Ay maşallah, nuşican olsun. Mən də çiftə bişirmişəm. Artıq pişib, məndə də hazırdır. Uşaqların da yeməyi var. Nə qalır? Qablar da yumuşam. Elə belə yüngülbari qablardır. Evi tozlanmaq, silmək, uşaqları axşamüstü yedizdirmək. Düz deyirik, iş qurtardım, elə bir şey yoxdur. Qadınlarda əsla və əsla iş bitmir. Uşaqlar məndən çay gözləyir. Gözləyin gətirir. 2 dəqiqə mama gətirir. Məndə hazırdır yemək ləmanım. Məndə bozbaş. Ay maşallah. Rəbbim süfrəmizi bol eləsin inşallah. Mehi, sən nə bişirmişsən? Mən kiftə bişirmişəm, bacı, kiftə. Ömür bitir, amma iş bitməz. Bəli, elədir. Mən elə indi fikirləşirəm, nə bişirəcəm. Hə, bazı, gecikirsən yavaş-yavaş. Artıq mən axşamdan fikirləşirəm. Axşam və yaxud səhər-səhərdən. Ştutam. Qoydum da ora, qoy qızsın, qazı üstə qoydum. Qızsın, sonra tökün butulkaya görsən, bazı ilə gətirməmişəm. Qızsın, gətirəcəm. Elə, Git bax. Amma əlivə vurma, yanarsan. Şəki, Ceyhun, Yusuf, salam. Hello, hello, Ceyhun. Nə tərsən? 3 oğlum var, hərəsi bir cür yemək istəyir. Ay, maşallah, Allah sağlasın. Yəqin böyüklər. Bizimkilər hələ ki, düz deyil, nazlanır bizimkilərdə, amma körpədirlər mənimkilər. Can, gəl, yerişməsin. İbo, nə inirsən orada? Nə inirsən orada? Əlbə vurma, ha, yanarsın. Oçetlə gəlin, yavaş-yavaş. Oçetlə gəlin. Deməli, harada qalmışdıq? Mən burada. Mən burada. Bıçaq, bıçaq, bıçaq. Keçsən çıxora. Hə, qoy görüm, haranı itirmişəm. Ah, biz qadınlar, Kamilla. Salam, Kamilla xanım, xoş gəldiniz. Uşaqlara alma verim, İbrahim orada almanı gördü, vəsə, aləm dəydi birinə. Dəymə. Niyə elə eləyirsən? Telefona əlbə vurma. Qızlar, üzürü sayın, hələ ki mesajlarınızı oxuya bilmirəm. Gözü və arxa elə, bıçaq girər gözü. Can, gəl, yeni gələndə canlını bəyənin, getdim. Ayrı gedirsən, ayrı Kamilla xanım. Ceyhun, neynədin? Ay, Ceyhun, şəki-şəki, çox sağ olun. Yerli salam, niyə almırsan? Kamilla xanımı yoxa çıxartız burada. Qoş, soysam ama qabığın sonra. İlk dəfədir mənim canıma gəlirdi. Ay, sən Ceyhun. Yoxa çıxartdın. Arxaya dur, arxaya dur. Ceyhun gələncə mamı qatsın. Nikriçi, təkcə mənə verdin salam.
Dala dur, dala dur. Kaburango bırak. Yok yok, bura deyip koyacak böyle. Götür. Götür iyi. Aleyküm salam. Tut sen de iyi. Tut iyi. Leman burada da neyse yeter. Ay Ceyhun, gelin hamını kovdun cektin. İndi de özün gelir sen. Hiç olmuyor, burada olanlar gelip kaçırmayın da burada. Yazgıydılar, oturmuşlar burada. İkisini birden görüp sen. Burada oturun yiyin. Ehtiyat ol. Bir yiyin. Hamısı sizin de korkmayın. Ben değmeyeceğim. Harada kalmıştık? Havanın kışkırtları. Değilsin canını bağlamak mecburiyetinde kalacağım. Çünkü yavaş yavaş. Kızım yer atma. Yavaş yavaş hama azalır. 5 nefer var canlıda. Bir yarım saate geçsin. 1 saat 25 dakikadır. Bir rehberçi yeni dostlar. Cektim sağ olun kızlar. Sağ ol Leman'ım. Allah sakin. Allah amanda kal bacım. Ay Allah bunlara kurban olma. Ne yaşı oldu bu yan yana yiyirler. Hele ki saatçisi değil. Hele yonuşmuyor oldu. Hele hiç kim yomur birbirini. Koy yok onda olsun da ikisi ha, orada da var. Uğratmayın da olmaz. Ha yer atmayın. Hayır şey derim yer atmayın. Olmaz. Yere koyma güzelim. Yere götür onu. Götür götür. Almadan hasta meyveyi yiyeceğim. Başka meyve yiyeceğim. Huhu hara gittiniz Leman'ım helalik can. Hara gittiniz kızlar. Aysun geldi canlı atandı. Aysun biraz salam verdi. Nasıl? Kızım eleme. Boy. Rüya sebleşir ama. Bir tane salam verdi. Salam kızlar dedi yok atıktı. Böyle böyle işler. Her şarkı böyle böyle işler. Kaldık içimiz hamı kastı gittim. Ben de gobi dişlem alman dişliyim. Sesim olsa kulak asan yok. Bunu götür de sen bunu götür. Kızım birini verim onu sende çoktu. Kızım sen çepiştiğine bak. Sende vardı bak al. Ay sizi. Çamila hanım geldi gitti anlamadım day onu. Ha bilmirəm. Deyəsən təzə idi. Hə, ilk dəfə də görürəm. Belə abunəliyim də var. Amma canlıda ilk dəfə də görürdüm. Ceyhun da gəldi yoxa çıxartdı. Özü də yoxa çıxdı. Qızlar da yoxa çıxdı. Hamı yoxa çıxdı. Nə yiyirəm sizə bütün... Yavaş. Yok, yer atmak olmaz boş kaba. Sınır ayağımıza değil. Gidim kazın altını söndürüm gelin. Dur burada. Özü bile. Hepsini bana özü bile. Kimse giymez buraya getirmeyeceğim şey. Kim kayıyorsa özüne gel. Yazın yazın. Ha 7 nefer bakır ama yazın yoktu şak. Sür boş kaba para. Param koymurak gelin. Bıçak da koymayalım. Bacı canlıda sesi necə bağlayırsam. Demeli orada bak mən sağ tarafa bak. Gözlüyün de elimde için koyma yere başladım. Bak sağ tarafa bak. Mənim şəklim olan yumru yer var. Sağ tarafta ekranda sağ tarafta. Onun üstüne vurursam, bak, görüm görsen, indiyen düşeceğim. Görsen 4 tane işaret, en aşağıda işaret var ha, mikrofon işareti.
Onun üstüne bir defa vurursan onda ora xətt düşəcək. Bir dənə belə uzun xətt düşəcək. Onda bağlanır. Qızlar hardasız? Qızlar yox, yazmırlar. Küsüb yəqin hamı məndən. Dünən canlı açmamışam, amma küsüb. Bir axşam açarsan canlı, neçə gündür dayı açmırsan. Bacı, elə bir ki, o vəziyyətə baxır. Özüm də yuxsuzam, yenə dincəlsidim, bəlkə də aça bilərdim. Baxır da indi vəziyyətə. Gez də olsa, bir yarım saatlıq da olsa açarım. Ancaq uşaqlar yatandan sonra bizim kişi deyilir də. Çünki uşaqlar oyaq olanda canlını açma, uşaqlarla maraqlan. Hə, çox sağ ol. Dəyməz dost, dəyməz. Mənə zəng gəlmişdi, danışırdım, qutardım. Hə, yaxşı eləmişsən, canlı sağ olsun. Mən daha zənglərə cavab vermirəm. Zəng belə ki, məndən cavab WhatsApp-dan gəlir. Bir-iki dəfə zəng eləyirlər. Ad boy verirəm, daha eləmirlər, bezirlər. Deyirlər, bilirlər ki, daha mehriban açan lazım o sözü yığacaq. O da ki, məndə getdi. Ay, ya da düşə-düşməyə. Geçin, dəli. Get. Çək görüşürüz, yanır. Yanmırsa, gətir bura elə. Deyirəm, hey, Kamilə babayıva baxırdım dünən sənin kimi idi. O elə xoşuma gəldi, dəstək olmuşam mən. Hə? Yanmır, yox, çətə bura. Pişirməklərinə baxırım çoxdan, amma vloğun olmasını təzə bilmişəm. Kamilə babayıva. Kamilə babayıva, sən yəni o şeydən deyirsən, Kiyevdə olan deyirsən, onu deyirsən. Kamilə babayıva, qoy, indi mən sənə buradan yazım göstərim, ekrandan bax, gör, onu deyirsən. İki kanalı var. Kamilə babayıva. Yox, gələk vlog yazardım yanına. Hə, deyək, Kəmalə babayıva, bax. Bunu deyirsən, deyək, həm vlog kanalı var. İki kanalı var. Qoy yuxarı ilə yazım ki, vlog. Qolaq, hə, deyək, bu xanımı deyirsən də bunu. Bax, videolarına bax, gör, bunu deyirsən. Çəkil arxaya. Yavaş, qızım, yavaş. Qınə topmam ora. Şimdi bəttə. Həmihə, onu deyirəm. Hə, hə, mən də baxıram, onu izləyirəm. Düzdür, gec-gec paylaşır, amma kanal artıq çıxıb da onun şeyə. 12 kanal var. Biri yemək resepləridir. Elə Kamilə Babayevadır, o resepti. Biri var, Kamilə Babayeva vlog, o isə vlogdur. Yaxşı resepləri də var, şirniyyat resepləri. Sənin kimi səməmi sadə xanımdır. Hə, o da sadə çəkir, yəni nə var o da, onun çox belə dəmdəsgahından çox da arası yoxdur. Necə var elədi də yəni. Hə, qəşə şeylər bişiririk. Heç olmaya bişirmirik, baxırıq da daha neyə izləyirik. Hə, 8 nəfər baxır. Ay, qızlar, ay, nazlar, niyə yazmırsınız? Baxırsa, deməli, vaxtınız gedir onusda. Heç olmaya yazın, mən də oxuyum. Yoxsa mən canlı bağlayacağım, siz məni işlə bilməyəcəksiniz. Deməli, bu o deməkdir ki, mən sizi təhdid edirəm. Yazın. Mən elə insanları sevirəm də, sadə səmimi mehriban. Hə, mənim adım kimi mehriban. Yuxarıdakılar yazın da. Yox, bacı, əhd eləyirəm ki, yazmayacaq. Bayaqdan pişim-pişim edirəm, heç nə demirəm onlara. O şey dəsən, mən də ikinci zaman sənə yolu edir. Özüm dəymirdim ki, o bəlkə yazarlar. Amma görəm, yox, artıq təhdidə keçmək lazımdır. Yavaş, yavaş. Salam Şakin dizisin. Hə, biri düşdü aşağı. Qız, niyə yazmırsan? Gəldin bir dəvə salam verdin, sonra salam mələk elədin, sonra çıxdın. Oturubsuz orada niyə yazmırsınız? Yavaş, yavaş. Bu Fatımə Adısalım, xoş gəlindir desəm, mən şükür, yaxşıyam. Fatımə bacı əvvəl gəlmişdi, salam verdi, sonra yoxa çıxdım.
Yavaş. Görürsen yukarıda çimler var maraqlı da. Bacı işim telefonu oğlum götürdü. Heç bilmirəm nə yazıb yazmıyorsa. Heç namazın rahat olmayı hiç nə yazmayıb. Zərər yoxdur canı sağ olsun. Xoş görür bacı həmişə yaxşı ol. Eləmə İbrahim niyə elə edirsən oğlum? O artıq hərəkət dağı. Bax görürsən kız da sənə baxır öyrənir. Sən nə eləsən o da səndən öyrənəcək. Sən ağıllı olsan onu ağıllı öyrətsən o da ağıllı olacaq. Mənim klasım anı çox qoyma yerə otursun kafeldə soyuq olar uşağa. Yox bacı çox oturan deyil. Elə belə mən orada oldumsa gedir qabları tökür yerə oynayır. Orada da ki şey var mən onu çəkmişəm. Normalda üzü bəri çəkirəm. Xalça var. Stol tərəfə çəkirəm. Amma belə iş yeri görəndə ora qoyuram. Çəkirəm elə ora. Bax o qızım oynayan yeri. Dəni, əyər düşək. Dayanmırsa eğer yok bacı çok dayanan değil orada yok narahat olma. Bunlar gece gündüz burada divanın üstünde oynayırlar, kravatın üstünde oynayırlar. Ne bileyim obursa otağa pramı aşağı büyük bir tak döşeye atmışıq yere, safsim yere. Başka hiçbir şey yoktur. Onun üstünde çıxıp oynayırlar. Salam mehin necəsən dəniz gözəl. Aleyküm salam. Hər vaxtın xeyir olsun bacı. Sən necəsən, sənin sağlığın. Şükürlər olsun bizlər yaxşıyıq. Şəkinizsən canım, sən də canım yaxşı olasan. Ay bacı, inan ki yazdım, yoldaşım gəldi. Baş qarışdı, yenə də indi girdim. Canı sağ olsun, gözəl bacım. Özümüz zarafat edirik. Bəs zarafat edəməsək, günümüz getməz, keçməz. Hamımız o sarıdan problem çəkir ki, bəylər evdə olanda çətinlik olur, problem alır. Fatimə, salam, nəyəcəm, xoş gəldin, dənizləcəm. Şəkin, xoş gəldin, yaxşıyam, mehi bizdə yaxşıyam. Tək ki, yaxşı ol, dənizim. Düşüb eləmirsiniz həyətə. Aşağı düş aparmırsan uşaqları. Biz qırılıb batırıq evdə. Aleyküm salam Dəniz gözəli. Sən necəsən canım? Dəniz gözəli quzum. Canlını bəyənərsən zəhmət olmasa. Əgər bəyənməmsənsə. Hansın bunu? Vəzmi. Vəzmi. Yablıqın. Niyet ver. Koronavirüsü görünürsüz başlı kalan bakıyor. Sen ne? Burası. Baxın. Baxın. Burası. Heç ne olmaz. Ver kızın ters. Ver o kızın da ver kız için. Sana teşrif edin oldu heç. Ters. Ters. Kıza vermişim hemen o sen yok. Ters. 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 Çoxdan da spamda da kanalım girenmeye videolar dedim de az girim ne olur ne olur görek. Niye spam olub ay Dəniz? Mən elə bir şey başıma gəlmir bilmirəm. Biz de evde çölə çıxmırıq havacılıqdan ölürük daha. Hə bacı biz deyirik. Tam bu günün 8 gündür. Fatimə canım şükür yaxşıyam. Çınara bacı hər elədi. Biz de o vəziyyətdəyik. Nikriti İbrahim. Burasını ders. Burasını ders. Yaxşı da yaxşı ver. Yaxşı, ehtiyat bu. Kız da gəlir, dəqiqə dəqiqə şüb dalımızdan gəlir. Harasın gəlsin? Burasın. Harasın, göstər, əl onu göstər. Burasın. Burasın. Dur. Bu mənim. Mühim, mən də bilmirəm, niyə olub. Hə, ola bilsin canlında yadına spam sözlər yazılıb. Abunə sözüdür, komşu sözüdür. Belə sözləri qoyma canlında yazsınlar. Rəqəm qoyma yazılsın. Sonra böyük hərflərlə qoyma yazılsın. İbiş, İbiş bırax, İbiş. Qışqırma, qışqırma. Hə. Gəl sən baba, gəl. Yaxşı da, İbrahim otursun da 5 dəqiqə. 5 dəqiqə baxsın. Yaxşı, sən keçdik bura otur. Burada, burada, burada. Qoy keçsin, heç olmuyor ora. Düşün burada. Onda kızı bırak. Bırak kızı. Vardı. Bırak kızı. Ne diyor İbrahim? Bırak olmasın adı. Düş götür koy. Sen koy beni sıramızı. Koş. Yaxşı da yaxşı alın. Dəniz ne olub nəsə yaxşı görmədim səni. Amin yazıqlar canına sən dediklərini. Hə elə də bak. O elə bir ki mən də
çox qoymuram, icazə vermirəm elə sözləri yazılmağına. Elə sözləri yazılmağına, yəni mən də işitmişəm, deyilənə görə spam olmuş. O dediklərimi çalış, öncədən canlasanda tapışır ki, elə şeylər yazmayın canlıda. Elə salam, sağ ol, elədim, elə mənlə. Canım şəki, heç keyfim yoxdur. Hamının əsərləri pozdur, bir də heç kimdə ağıl qalmayıb, baş qalmayıb, keyif qalmayıb. Özə tembolu uşaqlar, uşaqı olanları, səfsim də. Valla hamı gəzir, bax, maskasız. Gəzir bilə ki, yəni də vacib işlərə gedənlər də maskasız yad, bax, hamı gedir. Əlvə vurma, əlvə vurma qoyacam. Bıraq, uşaqların əlini bilirsən, nə var, nə yox həyatda. Ağıl olan cavan vaxtı evlənməz. Dur orada, gəlmə. Çit qaqaşın yanına. Olmaz. Elcan bir daha salam. Əleyküm salam. Hə, Fatimə, mehinə olar atama dua et. Gəlirəm, yaxşı. 2-3 gün qarantindən deyilənə görə hamilə qadının duası qəbul olar. Çox qorxuram, inan ki, heç özümdə deyiləm. Canım, gözəl bacım. Yaxşı, deyən verirəm. Deyən verirəm. Mənə baxıq, bu haradasa gedirmiş qarantin alıblar, yoxsa belə durduğu yerdə nəsə bir problem olub qarantin alıblar. Allah kömək olsun bacı, Rəbbimiz qorusun inşallah. Allah canın sağlam eləsin, qarantindən qurtulsun. Əgər Azərbaycanın qarantindədirsə, ora biraz çətindir, oranın qarantinində, yəni oranın hamı bilir də. Verəcəm gözlə. Allah qorusun bacı, inşallah, inşallah Rəbbimiz köməkli eləsin. Allah qorusun. Uşaqlar evə bəzək verir. Acan Fatımə bacı Allah kömək olsun. Qarında deyəndə xəstəlik yox, saxlayıblar. Yaxşı. Aparacaqdım qaynatam. Hirsləndi, deyən. Hirsləndi, qoymadı. Sonra yoldaşım zəng elədi, gördü, getmədim. Bu dəfə də o hirsləndi. Nə istəyirsən? Heç nə. Hə, bacım. Qaynata bir yandan. Yoldaş elə qarşında. Odur ki, təklik. Təklikdən başqa hər şey yalandı, bacım. Verəcəm bizdə. Hə, qoy qaqaş aparaq verə. O da sən. Qoy yerim. Verirəm. Sən bunu gətirirəm, attım. Elə tez böyüyəcəklər bacı, Allah saxlasın. Amin inşallah. Görək daha hələ ki, hələ bir böyümək yoxdur. Yaxşı, ləman dəstək olursan, həyəcan dəmizim, Allah özü kömək olsun, yaxşı olar inşallah. Gözündə nəsə problem var. Hə, yəqin qarantinə görə qoymayıb ki, balıq separmada, yəqin ona görə tut. Ya su istəyir, ya çörək. Hə, vallahi. İndi su istəyirlər. Öz ikisi birdən istəyir. Yəni, biri gördüsə, birdən əsə verdim, o birisinə də iminlə ondan olmalıdır. Hara getdin, ay Fatimə bacı? Bir xəbər ilə atandan görək. Səkiz nəfər baxır yenə. 20 dəqiqəmiz qalıb. Baxın, oturun orada, heç yerə getməyin. 20 dəqiqə də olsun canlı, 2 saat olsun, bağlayın. Su düşsün, başqasını dindir. Hələ iç qutarmısın, sonra başqasını giydirərəm. İndi dindir. Yox, bəs içib qutarmasan, yenə istədəcəksən. Tap gətir, hamısını çeylə. Yenə baxırlar, amma yazmırlar. Hə. Yenə ara ebi yoxdur, baxırlar. Elə canlı var, gedib baxıb görəm, bir nəfər, iki nəfərdir. Yalancaq özləri özlərinə yazırlar. Yenə ebi yoxdur. Tökmə hamısını yerə. Niyə tökürsən? Yox, mayka gətir, mayka. Onun altına mayka giyinirlər. Mən gələndə hamı yetir. Səndən qorxur da hamı, hamı indi anlayırsan. Hamı qorxur səndən. Sən də adı və dəyiş, başqa adına gəl. Qulu. Bundan. İşə gedirdi biraz boğaza. Yaxşı. Ağrısı var idi, qarantinə götürdülər. Boğaz ağrısı. Allah şəfa versin bacı. Nə deyim valla? İnşallah. İnşallah analizlərin cavabı xeyirli çıxar. İnşallah tez bir zamanda buraxarlar evə. Gət bura. Yox, sabın
Bunu da yedireyim. Ne olacak? Ağlı geleceksen. Ağlı olan uzasan da. Nasıl soğutmadın bu? Soğuktu. Soğuktu. Başımı getir. Bunu biraz balaza daha. Bak sana biraz problemli olacak. Hoppa. Davacı. Bu yuvasın ters. Ha? Bunu rasın yok, ters. Yok, o çekse onda pis olacak. Ve sonra onun parkı yenemeyecek. Pis olan değil. Yerde. Olabilir elə belə şeydir bir neçə. Günə cavaba çıxar. Amin inşallah. İnşallah yaxşı olar. Hər şəkim canım gözü görmür. Bu budur. Bizdə gec bilmişik. 18 yaşından 6 aydan bir maqni terapi edəcəyik. Yoxsa təmiz görməz. Ondan sonra apres olacaq. Yaşınacan. Bilmişik 18 yaşından 6 aydan bir. Uşaqlar imkan vermir ona görə vaxtında cavab yaza bilmirəm. Bac elə valla mənkilər də göyə mən oxuya bilirəm. Heç nə olmaz canı sağ olsun. Bəyəm hər boğaz ağrıyan özgürəndə o demək deyil ki koronadır. Hə indi karantin alıblar da yəqin analizə olacaq infeksiyonla analizlər verəcəklər. Dəniz gözəli Allah şəfa versin. Bəli bacımız balamıza da Allah şəfa versin. Şəkim canım sənin balan necədir neynir? Neçə yaşı var? Dəniz bəs niyə qoymadı ki qaynatan? Aparmağa həkimə. Sadəcə yenə qarantinaya alırlar hə ehtimala qarşı. Hə məncə deyil olur da. Yəni mənim yoldaşım 2 gündə inan elə bir vəziyyətdə idi. Şükür Allah'a ki harı bu gün biraz sağalıb. Dedim sən Allah gedişə. Gec getdi yenə də amma yəni pis gündə idi da. Yəni hər şeydən ötürə elə hər şeyə qoymurlar ki, adım virus qoymurlar ki. Həkiminiz kimdir? Göz həkiminiz. Can Dəniz Allah kömək olsun bacı. Nə pis oldum. Allah kömək olsun təki. Mehi bacı sənə uğurlar. Mən getdim. Mənim oğlanlar ürəyə qarşı bir-birinə. Oldu gözəl bacım. Təşəkkür edirəm. Minnətdaram. Allah amanda qal. Mən də bağlayacağım. Olsun da yavaş-yavaş. Hə. Sən də get. Allah amanda qal. Allah balalarını qorusun. Yavaş. Sağ ol canım Ləmanım. Şükür bacı yaxşıdır. 2 yaş 7 aylıqdır. Salam geri gəldim. Mehi dedi 10 gün gelib gələsən evə virus salaysuz. Nə bilim ay bacı. Nə deyim valla şəxsi düzdür. Şəxsi ailə məsələlərinizdir. Mən bir nə deyə bilərik ki bizim əlimizdə nə gəlir. Nə bilim ki sanki təki elə o belə elə belə olsun. Amin inşallah. Təki o elə olsun. Şəki çox sağ ol canım. Qorma Fatimə bacı. Yaxşı olan inşallah. Ürəyə və pis şey gətirmə. İbişi o köməklə də ona. Götürün adiyalım verin o. Roza. Rozvin ver qıza. Gətirmə. Məncə də indi nə qismətdədir o da olacaq da. Yəni göyə nəsə bir narahatçılıq yaratmanın məncə bir şey olmayacaq. Hədəniz qorxur da qaynatan ona görə yaşın yəqin qoymayıb. Amma uşağı da lazımdır aparmaq. Nə bilməyə vallah nə deyim. Yenə deyirəm ailə məsələləridir. Bir söz deyə bilmərik. Dəcəl qız Ofika salam. Əleyküm salam. Xoş gəldin Dəcəl qız. Necəsən? 340 dost oldum. Lap yaxşı. Vüqar. Xeyirli uğurlu olsun. Xoş gördük. Biz də səni xoş gördük. Dəcəl qız necəsən? 350-yə az qaldı. Rəqəm yazmada Vüqar xahiş edirəm. Canlıya rəqəm yazma. Dəcəl qız qarşılıqı dəsəli Allah şəfasını versin inşallah. Göz vacib bir şeydir. Üstünün vaxtına düşmək lazım. Məncə də körpə uşaq da ən azından. Hə. Qoy da başıma qoyaraq. İkisini də sən götürmüsən. Bəs qıza vermirsən yazıq. Birini ver qıza. Ayağını sən bura qoy. Bax başını bura qoy, ayağını bura. Dur. O qızın da. Sənin deyil. Hə deyir qorxucu uşaqlara düşər. Bəli orası da elədir. Yəni görürsünüz biz qorxub. Qoy başını da ora hə. Qoy da mən neyim sənə? Hara aparım? Hara aparım? Ora sərəyim. İmiş qoy sənin yanına sərim uzansın bura. Çəkil ora. Qıqışı ilə uzanmaq istəyir. Da bura deyir qıqan yanına uzan. Gəl uzan. Qoy uzansın ora. Çox istəyir ya badı sənə. Vüqar Timam tamam səs yarışmasına qatılmışdım. Şakir təşəkkür. Səs yarışması nədir Dəcəl qız? Nəsə oxuya bilirsən musiqi yarışmasına yoxsa nə yarışmasıdır? Dəzəl qız mən oldum, siz də olun. Qoy, qoy dəymə, qoy uzansın orada. Dur, gedə oradan götür, gəl, deyək burada da. Burada da tut, xoşdur, can, vüqar oldum, tut. Nədir, başını dönüm, deyək görüm, hə. Nə var orada?
Ne? Orada yo, orada interesli bir şey yoktu. Başvur qoyuruz Onura. Gəldim bacı Ayan. Xoş gəldin Ayan. Nə? De orada da özəlliyini götürə bilər. Ayan xoş gəldin. Dəcəl qız sağ olun. Ay Allahım. İkizə saat heç olmayan yatmadı zeyi. İkizə saat. Uzan ora. Hər şəkildə özümü də yaxşı görmürəm. O qədər əziyyət çəkirəm ki. Hə, o zaman bacı aparıb yoxlatdırmaq lazım. Ən azı bir qohum əqrəbə varsa gedin onlarda qalın, aparın yoxlatdırın. Selam arkadaşlar. Aleyküm salam Fatih, hoş geldiniz. Fatih selam, hoş geldin. Şəkim salam, gəlmisən, bayaq sənə yazdım, işıqlar söndü, özüm özüm qaldım. Hə, Şəkini gətirdim bura, dedim elə Ayan gəldi sənə deyilədi, dedi gedim yazım. Ayan sonra gəlmədi. Xoş geldin Ayanım, necəsən, xoş gördüm. Bacı yox, YouTube'da dəstək səs verirsən, kimin çox səsi olsa qalib olur. Onda nə olur ki? Məsəl üçün, qalib olanda nə olur ki YouTube'da kimisi səs verəndə? Dəcəl təşəkkür, xoş gününə gəlin. Mən yəni elə bir şey görməmişəm, ona görə soruşuram. 30 kanala dəstək olur, 5 nəfər qatılır. Aa. Oldu keçsə artıq Dəcəl qızım. Ola bizim videolarını yadına paylaşmışsan, amma mən videolara çox da gedə bilmirəm, baxa bilmirəm. Olur admin abla izin verirsə. Admin ablanın bir nə deyə bilər ki Fatih? Vüqara nasıl istərsəniz bir-birinizə dəstək ola bilirsiniz. Can Dəniz bacı göz çox çətin bir şeydir. Gərək vaxtına müdaxilə edəsən. Məncə də. Xoş görün bazılarım, canlarım. Şükür siz necəsiz? Ləman həkimin Voronejdədir. Siz burada yaşayırsınızsa çox gözəl həkimdir. Ucuzdan 4 kanalda paylaşır. Ay maşallah. Yaxşıdır da. Nədir qızım? Qonşudur da səs gəlir. Dur basıb vurur. Sən Ayanım yazmışsın. Hə, hə. Yox, evləndədilər. Çörək pişirirdim, başım qarışıq idi. Mənə də bildiriş gec gəlmişdi. Peki, admin izin verdi. Yox, axşam saat 12-də qalib seçiləcək. Hə, indi YouTube-un, məsələn, sənin özünün videon var. O videolardadır. Haradadır o yarışma, məsəl üçün, harada baş verir? Mən başa düşmədim. Bildim ki, YouTube-dadır. Amma harada, kim-kimə harada səs verir? Yox, məndə paylaşmaq olmur. Bəs paylaşmaq olmur. Necə qatılmasan, Dəcəl, yarışmaya? Qoy, baxım, görüm, sənin nə qədər abunən var. 167. Bu hələ təzəsən, hələ yenisən. Bərəkətli olsun bacı. Amin. Qaz dəstək haqqımız var Fatih. Ya Fatih arkadaşım, ben nə söyləyə bilirim ki, kimə istərsən dəstək ola bilirsin. Benim için o bir sorun deyil. Fatih dəstək olanımı olaq. Peki oldum. Yavaş yavaş dur oğlum, yavaş yavaş. Çox sağ ol canım. Canını bəyənməyi unutmayın lütfən. Rica edərim yeni gələnlər. Nə? Hmm, get yaxşı. Mənə az səs verilib, heç eləsi var. Dünən 2 kanalına dəstək verdim, amma o 20 kanalı ilə mənə bir səs verib. Hə, indi sən... Nəsə sənin mövzun. Dəymə də. Qoy, qoy, aparır da əlinə gəzdirir. Qorxmaz sonra getmir. Nəsə, Dəcəl qız, sənin mövzun mənə çox da çatmadı. İnşallah xeyir olar. İnşallah axşamacan qalib gələrsən. Girsən ora. Onu uşaqlar başımı çevirdi. Mən qoymuşdum da, evdən gətirmişdim. Otur, gəl. Burada neynirsən onu? Onlar neynirsən burada? Keçsin de yürək, keç. Təşəkkür bacı, Tahir Piriyə. Salam, dəyərli qardaş bacılar. Xoş gəldiniz, Tahir qardaşım. Yaxşı. Mənə mesaj yazmışdınız videomun altına ki, dəstək verəm. Mən sizin 2 kanalınızda da dostum, dəstəkdə varam. 2 sənə dəstək olmuşam. Gözəl bacım, çaya gəlin arkadaşlar. Meyseyin rəngli dünyası. İyi günlər dilərim. Təşəkkür edərim arkadaşım. Nə istəyirsən? Qoy otaqda da gətirirəm. Təşəkkür edərim arkadaşım. Allah razı olsun.
Tahir qardaş xoş gəldiniz. Dostlar, Tahir qardaşımıza dəstək olun. Kanal yenidir. Mən səhv eləmirəmsə bu yeni kanaldır. Yeni kanal ilə gəlib, eləmi? Tahir Pürev. Hə, yox, bu sizin deyirsən köhnə kanalınızdır. Mən obrisinə də dəstək olmuşam. Rəy də yazmışam videonuzun altına ki, sizə dəstək olmuşam. Gəl. Bəki qobla. Bura qoy, otursun da dəymə. Heç 2 il tanıdığım gelib başqasına ver. Ay səni dəcəl. Nə yaxşı da elə həvəsiniz var ya, elə şeylərə də yarışmalara ya da. Tahir qardaş xoş gəldin. Allah razı olsun. Dəymə sizlərdən də razı olsun. Hə, təzədir. Hə, lap yaxşı. Təzəl qız indiki zamanda heç kimi tanımaq olmur. Paxıllıqdan da hər şey. Bir sözdən yaxşı ilə pisi tanıdım. Sabah da yarış olacaq. Mən də mənə kim səs veribsə ona səs verəcəm. Nə istə, abla, nə istəyirsən? Git getir. Nə istəyirsən git getir. Əlində var, qolunda var. Git getir. Nəsə istəyir oradan get. Yastığı gətirir buyur. Allah aman. Fatih dəstəkdən başqa konu yoxmu? Yox Fatih, dəstəkdən başqa konumuz yox. Sən hangi konuları istəyorsun? At, qabın, öt. Salam yoxar. Örtəcəm, yaxşı. Gəl, gir, uzun. Sizdən çox mən uşaqlarla danışıram. Qabın, öt, qabın, öt. Yaxşı, qapını dörtdüm, 50 like. Təşəkkür edərim Fatih, Allah razı olsun. Tahir, xoş gəldin. Salam Tahir. Orasın bağlı. Bağladım, hə. Salam Mehcan, necə sən, necə də oralarda vəziyyət heç kim işləmir, oturub evdə. Sağ ol bacı, Allah kömək olsun. Yaxşı şükürlər olsun. Qapını mən açıram, burada sizin səsinizə mən danışamıram. Oturun siz də orada. Hə, bacı, çox sağ ol, sağlıq, salamatçılıq, şükürlər olsun. Nə bilim, burada da elə iş güc bağlanıb, amma mən yollaşım işləyir, işlə mənə bağlamayıb hələ. Amma yol, iriz, avtobus, qarantinində, yəni bir sözlə burada da. Ay bacı, sənin dilinə qurban olum. Elə bil, dək zəng gəldi. Cavablar yaxşı çıxıb, işə buraxıblar. Dualarınız üçün çox sağ olun, bacılarım. Ay maşallah, nə yaxşı, gözəl bacım. Allah daima şəfasını versin inşallah. Rəbbimiz sağ salamat evə gəlməsində qismət etsin inşallah. O söz çox doğru dedin, Şəkil bacım, tanıyıram dediyin insan bir gündə elə hərəkət edir, heç tanımadığını anlayırsan. Ayan, deyəsən, sən də yanıqlısan. Yeni gələnlər xahiş edir canını, like etməyi unutmayın. Beni araşdıracaqdın, buldun mu bir şeylər? Kim araşdıracaqdı seni, Fatih? Ben mi araşdıracaqdım? Güzel qardaş bacılar, yeni kanalıma dəstək olun, qarşılıq verəcəm. Ay Allah, nə yaxşı Fatimə, bacı, çox sevindim, şükür Allaha. Uca Allah özü şəfa versin, amin inşallah. Amin, Rəbbimiz hər kəsin canını sağ eləsin, qorusun. İbiş, el eləmə, İbiş. Yaxşı, qıza denin eləməsin. Evet, öylə diyordun. Ya, ben nədən seni araşdırım ki, Fatih arkadaş? Benim nə işimə? Canlıma gəlirsiniz, dəstək olursunuz, tamam da. Benim nə işimə kimisi araşdıran? Ben avukat falan mıyım? Ayan elə canım boş ver, elə insanları dayım. Dəcəl qız buradadır, mən çıxıram, xumar gözlüm. Qız, sən haçan gəlmişdin çıxırsan? Mən səni indi görürəm burada, sən haçan gəlmişdin? Amin, Vüqar dönəcəm qardaşım. Fatimə, şükür Allaha yaxşı, siz analizləri atanızın, çıxıb atanınızın. Xumar, xoş gəldin, verdin bacı, sadəcə insana çox pis təsir edir. Buy, xumarı bacı, xoş gəldin. Deyəsən, mən dünən canlıda olmamışam, ayan nəsə yenə hadisələr baş verib. Yaxşı, Tahir, gedim, sağ olun, yaradan əmanət olun. Sağ ol, dəcəl qız, inşallah xeyirli uğurlu olar, bacım. İnşallah sən də qalib gələrsən. Ben seni dedektiv sandım, öylə mi? Yox, yanlış sanmışsın, ben dedektiv deyilim. Yanlış bilmişsin, Fatih. Xumar salamat, amin canım, mənim çox sağ ol. Mən dindi gördümü, səni yerli. Hə, valla, mən dindi gördüm. Səki, çox sağ ol, bacım, şükür içində olasan, amin inşallah. Yeni gəlinlər, xoş gəldiniz. Gəldiyin kimi də gelirsən bu, hə, valla. Tahir qardaşım, xayiş edirəm, rəqəmi yazmayın, zəhmət olmasa canlıya. Vüqar, Tahir Pürev sənin kanalına dəstək olub. Hələlik, dəcəl qız, dəcəl qız, sağ ol, Fatımə Zəhra qarşılığı dəstək olaq. Qızlar, Exit, Tahir çox sağ ol, Aylin Hacıyeva. Xoş gəlmsin, Aylin, haradlardasın, Aylin. Səsin sorağın gəlmir. Neçə vaxtı yoxsan, ay ailə, nə yaxşı gəldin, çıxdın Fatimə bacı, çox sağ olun.
Kim arıyor Fatih? Aylin hoş geldin. Hoş geldin Aylin. Çok sağ ol. Deniz güzeldi. Allah pümeniz olsun. Aylin Hacı ve salam hoş geldin. Haralardasın ay Aylin? Bircə dəfə mənim canlıma geldin. İstiyor dedim mehriban modu ver mənə. Daimi şeyde olacağım. Canlıda olacağım. Oba səni görmədim bacı canlılardan. Yoxa çıxdım. Həh. Boğuşma düşdü. Bırak kızı. Bırak kızı. Ne iniş burada? Kızı niye incidirsən? Nədir pişeyim? Hansı? İbiş de o. Ver de onu ibiş bana. Hoş gördüm iyi biraz başım karışıqdır. Hə, heç ne olmaz canın sağ olsun. Yeni gelenler hoş geldiniz. Like atmayı unutmayın. Evet like atmayı unutmayalım lütfen. Ne istersen? Götür da. Götür. Götür. Kızına bak kızına. Kızına bak kızına. Kızın kasasına. Kızın kasasına bak. Ver burada dursun. Ha, gördüm. Hele. Otur. Allah'ım yarabbim yarası oldu. Can dalaşırlar. Heç. Yavaş. 2 dakika gözümden koyan kimi görürüm kimse kimse saçın yanır. Ha. Ay kız niye eliyorsun? Yeni gələn qardaş bacılar kanalımıza dəstək olun. Mən də dönəcəm gözəl qardaş bacılar. Onlardan olmalarından Allah razı olsun. Amin inşallah. Hə, kaç saat qaldı bitməsinə işim vardı. İşində ol Fatih. Yəni bağlayacağım. Canlını kapatacağım. İşində ol. Hə ilə dayan. Əlbəttə adamın pisləri sevdirinə edə bilərik. Allah görür. Rahat olacağım bacılar. Bəli. Allah, əlbəttə Allah görür. Hər kəsi Allaha emanet etmək lazımdır. Allah hər kəsi islah etsin. Hə. Gəlim, gözüm. Hə, kızlar, üzürü sayın. Ayan, sən hansı bircə idin? Mehsan görürsən, kızım sənə hirslənir ki, görmə başımlar var. Ay Allah, səhə qurban ol. Hə, nə istin? Məndə nə var? Hə, su istəyir yenə. Bu su, sizin də uşaqlarınız çox su içir. Dostlar, kim layiq etməyirsə, etsin zəhmət olmasa. Yuxarını da yoxaya bilmədim. Elə bilək salara görə, hə,
Ver mənə. Hə. Qız yenə su istəyir. Su ilə yaranıb da bu. Verəcəm yaxşı. Onu neynirsən? Bizə lazım deyil. Qoy yerinə. Sən nə istəyirsən? Sən indi verdim də, sən bəs edirsən qızına. Qışqırma. İndi vermədim sizə çay mənə. Tut qızım. Tut. Buran mənim bir cümləm gəlir maşallah. İki balıq baş başa. Hə, maşallah. Tapdı siz. Mən oğlaqam, yanvaram mən. Bacı səsi açmışam, bacım deyir, o yazıqda mən kimi uşaqlardan çəkir. Hə, valla, görsünüz, telefon əlim alıb, heç sizin də yazıqlarınızı da oxuya bilmirəm. Bacıya da məndən çoxlu salamlar. İmiş, yavaş başlayın, yavaş. Yavaş, sözü bir dəfə deyirlər də adama ki, yavaş, tut, bu da sən çayın. Can bacı nə yaxşı martın 8-i. Aktiv məsuliyyətli bacarıqlı özünün xanımları bizim komandamıza dəvət edirəm tam sərbəst. Aa, Zeynəb, bilirsən Zeynəb bacı, hər vaxtı xeyir olsun. Boy, tut. Deyirdin, hər bacı, bir işə qoşulmuşam. Nə var, nə yox, necədir, işlər necə gedir, toplaya bilmirsən bacı özünə komanda. Əleyküm, salam bacı, ondan da salamı var sənin kimi, ki uşaqda onda da. Sağ olsun, Allah kömək olsun. Hə, çətindir, uşaqdan çətindir. Necə çətindir? Biri birini istəyəndə, o birisi də onu istəyir. İminli bir şeyi bu götürübsə, yerə ona da ondan tapıb düzü qoş eləməlisən. Hə, ora qoydum, yaxşı. Bax, İminli ora qoydum, uzan. Bu da sənin adiyalı, uzan. Yavaş. Zeynəb xanım nə işdir bu? Salam bacı, Zeynəb xoş gəldin, yaxşılıqdır can. Tək yaxşı olsun bacı. Uşaqlar necədirlər? Sizdə qalır, ayağın necə yaşı var bacımın? Uşaqlar necədir bacı? Mən qışaqlar qoşaqlar. Qoymam, ən yaxşısı burada otururum, sizə baxa biləm də burada. Siz orada oturun. Bacı oğlanla qız olanda elə olur, dolanmırlar. Hə, bacı, dolanmırlar, bir-birini yola vermirlər. İbrahim mənə deyir ki, deyirəm sənə bacındır, deyir yox, sənə qızındır o. Mənə deyir, bacım deyil. İstəmir, atqaz edir, deyir, mənə bacım deyil o. Yəni, başa düşür ki, mən ona istətdirmək istəyirəm, yaxşı mən də deyirəm. Deyir, yox, mənə bacım deyil. Özü qız deyir, qız, qız, qızı, qızı. Biz o qədər qız-qız demişik, bu da qız deyir. Hə, ayan, nə deyəcəyimsə yaxşı yadıma düşdü. Qız, sən deyirdin ki, WhatsApp qrupu var, orada paylaşacam. Neynədin sən onu? Deyirdin, məhd dərsdən qruplar var. Kim o, oldu desin, dəstək oğlum. Yox, bacı, qapı bir qonşuya gedib gündə bizdən. Ay, səni əl çəkmirlər. Qarantin də olub yerə gəlirlərsə, görsən, bax. Denən, bunlara qarantin də yaramıyor. Əl çəkmirlər. Bacının 25 yaşı var, ay, maşallah. Məndən 2 yaş böyüdü. Şək-şək onlayn biznes layihəsini ətraflı məlumat üçün VP yazın ancaq xanımlar amma. Ayan, bu ayan nə yaxşı elə qonşusuz ki, denən qonşusuz ki, hə. Yaxın olmaq da yaxşıdır. Ən azından dərdivi sərəbi danışarsan, bölüşərsən, darıxmarsan. Burada bizimkilər bax yaxın olsa, bax tullayaram, ora çıxıb qaçıb gələrəm, heç gidib baxmaram da. Görüm, hardadılar, nəçidirlər. Nə? Hə, yaxşı eləmsən. Hə, qız da sənə baxır, səndən öyrənir, görsəm. Bir saat oldu canlı, dedim, bağlayacam. Sonra dedim, bir saat yarım olsun, bağlayacam. İki saat olsun, bağlayacam. İki saat, 8 dəqiqədir. Hə, meyhi yaxşıdır o da. Hə, bacı, yezləmə deyirəm, yox, bunlar evə çöndən qıbırlar. Get işə. Hə, ancaq elə, yoxsa da əlac yoxdur. Yoxsa gələcəklər. Ayan, nə
necə övladsız belə belə işlər. Baxım görüm ikinci dislər qatanız gəlməyib. Bayaq baxmışım biri gəlmişdi. Görə ikinci gəlməyib. Sakit, sakit, sakit. Elə olmaz. Elə səs günün olmaz oğlum. Yox, gəlməyib. 50 bəyəni, 1 dislike. 2 bacı, 1 qardaşlıq bacı. Ay, 2 bacım, 1 2 bacı. Hə, yox, elə bilim 2 qardaşım, 1 bacısızam. Qarışıq saldım. Hə, 2 bacı, 1 qardaş. Yazıq qardaşım da yazıq olub. Mehi dislike atıblar. A. Çox heyf. İnsanlar çevriliblər, eyvallah. Nə bilim vallah, xəbərim yoxdur, yox. Nə edirlər, anlamıram. Bilmirəm bacı. Mən sözünüzü getmirəm. Onlar belə ki, o canlıya getmirəm. Çünki mənə kim xoş niyyətlə dəstək olarsa, mən də ona dəstək oluram. Pudra şəkərini arada gedirəm praktikə. Vaxtım olanda o da. Bir iki gün ona da getdim, sonra da dünəndən bura getmirəm ona da. Nə edirlər, anlamıram. Bu qədər də xainlik olar. Hara getdim dedim mən. Sağ olun, mən getdim. Sağ ol Vüqar, Allah amanda qal. Biz də iki qardaşıq, iki bacı. Evin böyücü mənəm. O birisilər, qardaşım bir əsrə gedib gəlib, biri də əsrəlikdədir. Hə, biri də ki, bacım balacadır. Bacım sonradan olub. Haradasa mənim 15 yaşım var idi. 15? Yox, əstəğfurullah. 13 yaşım var idi mənim bacım olanda. Dəhşət deyib, Allah əllərinə nə keçir, görən dislike verəndə. Nə bilək, bacı. Bax, mən buradan canlanırsan, o dislike görəndə səslənirəm ki, ay, dislike atan. Deməli, bu mənim kanalımda var sanki, bu canlı sənə gelir düşürsən, gəlib dislike atırsan da. Çıx da, başına görürüm, çıx da, bu dəstəkdən çıx da. Bax, sənə nə məcbur edir? Nə məcbur edir? Həmi, mən deyilə, bu qarşılamış söz-söhbət olandan sonra day onun canlısına getmədim, pratikə gedirəm. Arada bir, o da vaxtım olanda. Şeylər şəkil, yuxarıda yazdığım mesajları sil. Mən dayı oxuyuram deyə edə bilmirəm. Allah qorusun bacı hər birinizi. Təşəkkür edərim bacım, minnətdarım. Allah razı olsun. Çox sağ ol. Allah hər kəsi qorusun. Yox, yox, qatar yerinə yox. Yox, yox, yox. Yox, paltarla oynamırlar. İqruşki ilə oynayırlar. Əlvi çək, görsən. Paltarı evə dağılanda mama yığa bilmir axı. Mama yazıqdır. Yox, sənin... Gəlin bura, buradan baxaq. Görək bəbələr oynayır parkda. Şəkim, siz necə uşaqsız? Rukiye və Hamzanın yaşantısı. Selamlar. Əleyküm, salamlar. Hoş gəldiniz. Təkrarən. Səfalar gətirdiniz. Elə pratik də canlı açıb görürəm buradan. 3 izləməsi var. Məni bura düşürdü aşağı. Sonra qalan Hamza mutfilimdir. İbrahimin mutfilimləridir. Sulu qazan kotleti. Bugün 2 dənə çəkəcəkdim. Hayf alınmadı. Eyb yox, qismət. Gələn dəfə bişirəndə çəkərəm. Yəni yiyirlər, deyirlər ki, yaxşı alınır, yaxşı bişirirsən. İnşallah paylaşıram. Ayan, biz 3 dənə, 2 bacı, 1 qardaş. Hə, siz deyirəz. Xoş gəldiniz. La, yatazım bir dəyə. Heç nə, burada... Yavaş, yavaş. Burada Ayan var da. Ayan deyir ki, mən deyir 2 bacıyıq, 1 qardaş. Həm bir. 2-1-i. Allah qorusun bacı bizim kimisiz. Hə. Bacım neçə yaş var, qardaşım böyükdür. Salam qızlar, necə Ayan Qafarova. Ayan Qafarova. Əleyküm salam bacı, xoş gəlmişsiniz. Siz mən tanıyıram. Siz mod olmuşsunuz. Yəqin o gündən mən dəli olmaq görmə düşmüşdüm, mod eləmişəm. Ay sizi. Modların hamısını alacağam, qızlar, xəbəriniz var. Elə bir şey bilirsiniz. Yavaş yavaş alıram modları. Siz necəsiniz, Ayan xanım? Neyinirsiniz bu karantin? Heç nə bacım. Bacışla. Bacışla. Bağışla yoxsa bacışla. Kamaz. Hə, kamaz. Heç nə bacı. Oturmuşuq evdə. Beçarçılıqdır. Neyinəyək? Adaş xoş gəldin. Bağışla. Hu hu. Kız Ayson. Gəldin salam verdin. Qaçsın gedin. 2 saatdə səni gözləyirəm. Burada haralardasan. Ayan yaxşıyıq. Siz necəsiz? Hu hu. Yaxşıyıq. Təş yaxşı olun Ayan xanım. Sizi tam xatırlayamadım. Aysel'in, Aysun'un huhuzuddur. Ayan xanım eşiydi olur iş güzü. İş güzü anca. Bacım ən böyüğümüz 26 yaş qaqaş, 22 ən kiçik de mən. Hə, sən onda torbaya gezirmişsən. Amma dəli olacam bu karantinlə. Yəni nə mən deyirəm, bacı ilə qardaş artıq səni salıblar da torbaya. Sən balacısın, səni böyle döyüblər şimdi.
Amma daha uzun bu karantinlə, karantinlə hamı evdə, işdən vaxtı yoxdur, hə, hamı evdədir bacı, onda çətin olur. Hələ mən yoldaşım arada evdə olur, onda mən dəli oluram hələ. İşlərimin elə bir ki, iş çoxluğundan yox, əksinə onda işlərimi daha tez görürəm. İş çoxluğundan yox, sadəcə uşaqlar onda dəcəlli eləyirlər. O, heç bir şey demir deyə, uşaqlar dəcəlli eləyirlər. Sizdə necə bəs, yoldaşınız uşaqlara acıqlanır mıyız? Uşaqlarınız qorxur yoldaşınızdan, atalarından da belə deyək. Ayzın, xoş gəldin. Böyükdülər ki, maşallah, məndən bir yaş balacadır bacın. Ayan, siz də düşmürsünüz bacı həyətə. Sən onu niyə qoşdun ora? Kim atsaq indi onu oradan? Qı, nədir? Qaç düzəldim. Qızlar sağ olun, siz necəsiniz? Biz yaxşı qalsın, sənin sağlığın. Yox, heç açıqlanmır deyir böyüyəndə başa deyir böyüyəndə başa düşəcək. Böyüyəndə başa düşəcəklər. Valla bizimki də inanın səsini çıxartmır, ilahi. Uşaqlar çıxıb oturacaq daha belə ayıb da olmasa başında deməz ki, düş aşağı. Çox, çox. Mən özüm deyirəm ki, acıqlanda bir ata şey görsünlər, ata acıqlanması görsünlər. Yox, yox bacı, mənə evdə söz deyən yoxdur. Adam mənə çox ərkəyim böyüdüb. Hamısı məni çox istəyir. Ay, maşallah, tək elə olsun, ayan. Sevilmək, ailədə sevilmək ən əsas qız övladlarına lazımdır. Ən əsas qız övladlarına sevgi ilə böyütmək lazımdır. Bu, dinimizə də buyurulur ki, daha çox diqqəti qız övladlarınıza verin. Maşallah, gün olsun bacı. Mehim, mənim yollaşımla acığı gəlir. Uşaq çox qışqıranda oturur qızıyla, qızıyla oynayır. Bizimki də səs götürmür başı, amma acıqlanmır da. Biz evdə oturmuşuq elə. Heç nə, biz də evdəyik bacı. Neyəcəyik? Uşaqlar evi köçürdür. İbrahimin həyətdə nə ki maşınları var, sürməyi də. Ha, nə, yenə nəyə girirsən, o söylə. Hə, onlar hamısı gətirmiş evə. Onlarının evi köçürdülər. Yolları şey edirlər, dezinfeksiya edirlər maşınlarla, yekə maşınlarla. Hey, mənim yollaşım da danlamaz qızı. Ən çox mən danlayıram, amma nə xeyri qorxmur məndən. Yox, mənimkilər də qorxmur. Yox, qız İbrahimdən qorxur Səmaya. Heç məndən qorxmur, inanırsınız siz ona. Yavaş, yavaş. Bəs qızı apardın, saldın oraya, niyə gətirmədin onu? Maşını götürməz qız qaldıq orada. Ağız, gəl söylə. Sən ayanım, axıracın olsun tək. Amin inşallah. Amin, amin, amin. Mən özüm də, yəni, biz necə vurmaqla deyilik, gərək zəhmin ola da, ata zəhmi ola, acıqlanan uşağa. Vurmaq başqa şeydir. Biz, məsəl üçün, atamızı dördümüzdə, biraz indi balaca bacım, sonra da oldu, ərköyündü biraz. Amma bircə dəfə elə, biz hələ ondan üz-üzə oturub söhbət eləməmişik. İnansız, mən artıq 23 yaşım var, mən hələ yadıma gəlmiş, atamla oturum üz-üzə. Hə, gəl bura. Götür gəl bura. Tam üz-üzə mən atamla oturum söhbət eləyim. Heç telefonla da çox danışmırıq, inanırsınız. Can ayını maxrac olsun təki. Ye, iç, yat, şəcəmi meydinən bir tabaq bulki kətə eləmişəm. Tabaq. Ay, maşallah, gözəl bacımın. Əllərinə sağlıq. Heç nə bacı, nə niyyət daha? Şeydən sonra çıxıb idman eləyərsən da karantindən sonra. Mən yollaşma derim, acıqlan nə xeyri qoymur qızına. Canın şirin bacım, çox sağ ol, Allah sizin ailənizə hər zaman mehriban eləsin. Amin inşallah. Salam qızlar. Əleyküm salam, səssiz dalğalar. Xoş gəldiniz, necəsiz? Boy, mehi, şəki. Yavaş, şey, iyi bir şey. Səssiz xoş gəldin. Yəni, atam o qədər şey olub ki, zəhmli olub ki, biz onun gözünün içində baxıb nə ondan söhbət eləməmişik, tam belə nə danışmamışıq. Onun bircə baxışı bizə bəs eləyib ki, biz artıq bilək ki, nə var, nə yox. Bu, bizə nəyə başa salmaq istəyir? Yəni, indiyə kimi mənə əli dəyməyib, da belə barmağı ilə eləməyib. İrim bir layiq gülüş mən. A, gülüş, qız, sən də gündə bir ad dəyirsən. Sən nə edirsən, belə mən deyirəm, görəm bu nə məsələdir, rus dilində yazılır. Mənim atam indiyəcəndə qucaqlayır, öpür Şəki. Hə, yox, mən bax deyirəm də sizə.
Kızım, elə olmaz deyə başına dönüm. Yəqin bu uşaqların bu oyuncaqların səsi gedir isə eləmə. Mən səsimdən çox gedir. Özü xalçalara da yığışdırmışam. Səsim o otaqdakı o səs gəlir də o iqruşqalar olar oynatdıqca. Çəkimli sizdə bacı yeni kanal, yeni kanaldır. Hə, bəlkə də mən buna dəstək olmuşam. Gülüş, baxım qoy. Hə, dəstəkçiyəm mən bu kanala. 23 dəstəyim var. Yəni vəşidə atamın xasiyyəti elədir də başa düşürsüz. Hamı ilə elədir də otursun kimlənsə desin, gülsün, çox zarafatlaşsın. Amma çox istəmək də başqa. O dünyalar qədər istəyir. Biz də onu dünyalar qədər çox istəyirik. Məsələn, məni balaca vaxt deyirlər atanı çox istəyirsən yoxsa mamanı. Mən deyirəm ki, atamı çox istəyirəm. Anamı da çox istəyirəm. Amma mənim üçün mən əsas atamı çox istəyirəm. Onunla olmur ki, uşağa acıqlanın, uşaq şey eləmə, məni çox istəməyəcək. Mən yoldaşım deyir ki, yox, qız uşaqlara mən acıqlanım, məni çox istəməsindən sonra mən düşman edilmək istəyirəm uşaqlarla. Yəni, başa düşmür ki, yox, elə acıqlanmanın əksinə o uşağa xeyirdir. Allah bütün valideynləri qorusun, onlarsız bir günümüz olmasın. Amin inşallah, amin. Mən gedim, qızlar görüşək növbəti yayımlarda salamat qalın. Sağ ol, gözəl bacım, ləmanım, Allah amanda qal bacım. Axşam görün, imkan olsa açacağım, olmasa canını sağ olsun. Qalsın sabaha. Bugün polnu bəsimi götürdüm. 2 saat 20 dəqiqə duracaq. Yaxşı elə yeməyim yadım pişirmişəm. Saat istəyirdi. Hələ 4-dür, yəni qorxu yoxdur. Bilirəm ki, hələ nağdı 2 saatim var. 6 tamama qədər. Hə, son. İndi neysə mama sən? Bax da, hə, mama da baxsın. Yaxşı. Bunlar mən seçinləmir. Qızlar atanı daha çox istəyir həmişə. Bəli, elədir. Ləman Allah amanında. Amin ayanım, amin. İbrahim, qorxdum. Hayasız, qorxdum elə biləm yıxıldı qız. Adam elə eləməz. Birim ver də buna, birim ver. Mexi barışdı. Yox, bazı, bizdə şey eləmək deyil ki, nəsə. Bizdə bir saatlıqdır. Prosto sadəcə olur, özüm dönən canlını açmadım, çox sözünüzü. Həm özümə dedim, qoy, istirahat olsun, həm də dedim, qoy. İşi də görsün, Mehriban arada bir fasilə verir də. Dünən evləri, işlər, otaqlar, hamısını təmizləmirəm, silmişəm, süpürmüşəm, nə də. Yəni, yüksək işlərə girmişdim də dünən. Ay qız, qışqırma, maşına bax, maşına bax gedir. Gəl sən mən səhv verəcəm. Gəl mən səhv verəcəm, bax. Deyə bununla. Konstruksiya, konstruksiya verdim. Amin, ayağının ləman Allah amanda. İnşallah axşam atsan gələcəm. İnşallah bacı, baxıq vəziyyətə. Görək indi evdə vəziyyət necə olur. Amin bacı, ləman bacı hələlik. Mən 2 dənədi atam. Mənim 2 dənədi atam. Necə yəni 2 dənədir? Yəqin bir ücə idi, bir də doğmadı. El olar yəqin. Səhv anlamıramsa. Ay qız. Atan idi canını açacaq. İşləyəcək yerini qopacaq aləm. Deyəcək bir-birinə. Yox, el olmaz. Gəl sən başqa bir quşqa verim. Gözlə. Uşaqları heç nə bəyəndirəmirəm. Nasıl quşqalar oynamalar daha pislərin vurub. Heç olmaya mağazin açıq olanda 2 gündən bir yad İbrahimə alırdım. Nəyəsə, qıza da alırdım. İndi daha heç sən bəyənmirlər. Evdə o şey yox ki, onu oynasınlar. Hə, gəl bunların oyna, bax, görsənə gətir. Başqa şey gətirim sənə konstruksiyaya, qoş orada. Gedim konstruksiyaya tapım qızımı. Yaxşı, təkərini də gətirəcəm. Oy, nə baş verir burada? Axşam gələcəm, amin bacı, ləman bacı hələlik. İntiqam Mustafa Əsəlam, Allah ömür versin gülüş. Anam 2 dəfə evlənib. Hə, lap yaxşı bacım. Səsiz ağlar rus deməyə niyə? Bəs rus dilində yazır ki. Yox, rus dilində olur. Estağfurullah, rus dilində olur, nədir? Hə, yaxşı dilində tut. Rusiyada olur, amma Azərbaycanlıdır. Mehiz, gəldim. Xoş gəldin, Aysel. Adım səhdir, qulağım vur, belə oldu. Bahar xoş gəldin, dəyməz bacı. Ayan çox sağ ol. Gülüm. Şəkim. Gəl tut. Gəl tut, mama verəcək sənə. Gəl. Yox da xaday burada. Burada nə istəyirsən? Yox, o olmaz. Ondan evi təmizləyir. O iqruşka deyil. Gəl, bunları götür, bunlarla oynayaq. Evə yaz da. Hə, yaxşı yazdım. Bağlarım o sizin canlını. Sən yuxarıdan mənə bir dənə mesaj yaz, mən oradan girim yazım. Yuxarıdan mənə bir dənə nəsə yaz, WhatsApp-dan bir nöqtə at yazacağım. Nə qoydun? 10 nəfər var, bunlara qoyacağım. Canlı da. Hə, yaxşı, saxla orada. Deyə burada da var, bura bax, burada da var. Görürsən?
Git kuknaya da bak. He, maladis. Deməli, görüm WhatsApp-ımı qaldırdım artıq. Ayaman. Ayaman. Qulaqlarınızı tutun, xahiş edirəm. Çıxdım paka. Paka gülüş. Allah mənə də gözəl bacım. Sağlıq, salamatçılıqla qal. Gülüş salamat. 11 nəfər var ya canında. Vallahi qoyub çıxamaram. Tərk eləyəmərəm sizi. İbrahim. Sənə deməmişəm qışqırma olmaz. Hanı? Kızım bak burada var. Git getir kızım. Kızım bura bak. Kızım bura bak. Git getir. Ay maladeyiz. Git getir bir kakışa düzelsin. Böyle böyle işler. İntiqam bəy yaz da mənə. Yuxarıdan bir mesaj yaz WhatsApp'dan. Mən de sənə yazım. Nə lazımdır. Bacı hoşdur onların səsinə qurban. Təşəkkür edirəm Ayanım. Allah razı olsun. Aysel hoş gördük. Haralardasın ay Aysel? Yaxşıyam Şahane, sən necəsən? Kız, sənin də uşaqların var, başın qarışır. Niyə gəl, bacı o mesaj yazmışsan burada? Ay Aysel. O birisi Aysel gəlməyib heç bugün. Aysel qəhrəmanlığı, Fərrux gəlməyib. Sonra kimlər gəlməyib? Səidə gəlməyib. Cəlil var idi, o da gəlməyib. Hamı birdən gəlsə, məsəl üçün, xanımlar hamı birdən belə coşku yaratsa, birdən-birə hər şey yaxşı olar. Mədə canlı bir dəfə olar, yaxşı olar. Amma belə hamı az-az gəlir deyə, onda tam düz qoş eləyə bilmirəm. Mirağa Həsənov, salam. Əleyküm, salam. Başları qarışıqdır yəqin. Hə, heç nə olmaz, canları sağ olsun. Güyə, mən özüm kimisə canlısı gedə bilirəm, yox. Yemək hazırlığı deməyi hələ yenə hazırlamalıyım. Boy, nə xəbərdir qız? Acınız adı kimisə. Mən yeməyi bişirib qoymuşam, bir dəfə dadına baxdım, gördüm şişirdim, düz attım. Ondan sonra amma baxmamışam, inansız. İlə qalıb orada. Özüm də acımışam. Salam, xoş gəldiniz. Necəsiz, Mehriban? Təşəkkür edirəm, Allah razı olsun. Sizlər necəsiz? Xahiş edirəm, əgər yenisinizsə kanalda canlını bəyənməyi unutmayın, zəhmət olmasa. Əgər zəhmət deyilsə. Xədicən nətərdi, darıxmır evdə, qızlar mən çıxıram, qız durdu, yemək, zat verim. Oldu gözəl bacım, Allah amanda, çıx git. Hələ axşamda var ona. Hələ axşamda var ona, başa düşmədim Aysel. 52 bəyəni var, maşallah, yaxşı gedirik. Şükür canım, yaxşı darıxmır, sözdü başıma çıxıb da, sözdü başıma çıxıb daha da. Hə, sağ ol bacı Şəhanəm. Allah amanda qal. Balacanı bizim ağzımıza mat elə. Hə, sağlıq, salamatçılıq olsun. Yenə görüşərik. Məhsən bir dəfəlik hamısını hazırlayırsan. Hamısını deyəndə bacım, necə yəni bir dəfəlik? Bir yeməyi bir dəfə hazırlayırsan da necə bir dəfəlik? Başa düşmürəm. Məsələn, uşaqların üçün bax, səhər durdum, səhər yeməyimizi yedik. Sonra uşaqların üçün bişirdim günortaya. Sonra uşaqlar yedilər, yatdılar. Onlar artıq yatana qədər mən işimin yarısını görmüşdüm. Soğanı soymuş, qoymuşdum. Göyərçini doğramışdım. Kartofunu soymuşdum. Çox işin görmüşdüm. Uşaqlar yatana da tez çaparaq həll elədim. Bişdə hazır oldum. Mehi, Aysilən, axşam da yeməni hazırlamalıyım, Mehi. Hə, sən gün ortanı hazırlamışdın. Başa düşmədim. Yəni gün ortanı yeyirsiniz, hələ axşamı hazırlayacaqsan. Yavaş. Bunu cəyilmək istəyirsən. Qıqan deyə bu mama. Amma çıxırdı qalıya, gəl. Nə oldu istəmədiyin? Yox, Aysel, mənə yoldaşım gün orta yedi getdi. Səhər yeməyini də yemişdi. Gün ortanı da yedi getdi. Sonra mən də başladım axşam hazırlığını görməyə. Burada dəstək olan var, Mehriban. Vallah, dost, hələ ki, burada bax, bahar günləri şəkili. Bunlar kanal istifadə etmirlər. Amma yenə özləri bilər. Məsləhətli dəstək olsunlar sizə. Amma belə bir kanal istifadə edənlər yoxdur, hələ ki, burada. Çox sağ ol, Mehri. Şəkim Allah əmanət ol. Qızımızı məhz elək. Gəl, Ceyni. Başıbı gətir, başıbı. Əlləri sal. Sal, əlləri. Burada sal, borusunu sal. Tamam. Nədə o? Gitsin, gələ bax. İbiş, yavaş, ibiş. İbiş, el olmaz oğlum. Hava da nəpsliyim. Hə də gündə 3 dəfə şirniyyat olmasa hələ.
Yox bacım da siz çox yersiniz. Sizin vəziyyət o çətindir. Sən niyə gəlmirsən videolarıma mehriban? Vallahi dost, mən videolara gidə bilmirəm. Əgər istəyirsinizsə elə bir şey, şey eləmirəm, nəsə qarşınıza bir şey qoymuram. Çıxardım. Mənim son videoma gələrsiniz. Rəy yazın. Rəy yazanlara gücüm çatdığı qədər gedirəm. Yəni, mənim videoma gələnlərə. Mən də sizin videonuza oradan görüb gəlirəm, dostum. Axırıncı videonuza. Mürəğəb oldum, uğurlar ayan olub. Valla, səni halaldı. Mehi, iki uşaqlar çatdırırsan. Hə, yox bacım. Mən baxıb, bugün səhər 4-ü idi. 5-in yarısı təxminən. Yezinə bilərdim ondan təqiq. Onda bax, oyanmışam. O, bu. Mən oyağam. O, şey kimi də bu. Nədir? Ağız dələndi, nədir o? Ağız dələndi, hə o. Ağız dələn kimi. Ora qaç, ora. Bax, ağız dələn kimi hərəkət edirəm mən böyük. Hə. Hansını istəyirsən? Şey, yanaqdan ver. Yanaqdan ver. Hansını istəyirsən? Orada nə var? Duxu. Yox. Paltar. Hansın? Git götür gəl. Git götür gəl, giyindirim. Git hansını istəyirsən gətir. Ürəyin hansını istəyir, git gətir. Çox sağ ol ayan. Hə, yavaş-yavaş 6 nəfər qaldı. Götür gəl də. Hansını kurtkanı istəyirsən? Olsa pas vardı. Boy, onu da çıxardım. Qəhrəman ana Mehi bacı. Ay, maşallah. Adım oldu Qəhrəman ana. Əslində, hərəkətdə olmağın yaxşıdır hamilə qadın üçün Mehi, amma sən yenə də çox yorma özünü. Yox, bacı, məndə bu xasiyyətdir. Yəni, özümə, həm də ki, uşaqlar özünüz görürsünüz də dəcəldirlər. Bax, paltarlara gedir, bir-bir gətirir. Geyindirirəm, sonra deyir çıxardım. Çıxardıram, gedir, arzini götürür, gəlir. Ki, geyindir. Həh, getdi bura arzini getirməyə. Tak, belə işdir. Qızlar, bəlkə bağlayayım canlını, artıq 2 saat 30 dəqiqədir. Yerizə də əsəbləşməsin. Nəy, bacı, nəsə var? Boy, sən hələ indi ayılırsan. Qızının adı nədir? Mehi? Qızımın adı Səmayədir. Belə inaydı, amma sənətdə Səmayə gelir. Yəni, Səmayə deyirik də belə bir sözlə. Bahar günləri. Ay, qız eləmə, qızım eləmə. Aysel gülür. Aysel, başıma gəlsin. Səninlə oynayırlar da, hə, heysə, mən bunlara səbirliyəm deyə, dəymirəm deyə, acıqlanmıram da. Bunlar da elə öz birliklərini eləyirlər. Yəni, belə canlıda olanda dəymirəm, elə belə baxdı, yox. Kimindir o, qaqaşındır? Ayan oldum, 423, səndə də, sənətdə nə gelir, sənətdə? Sənətdə, yox, səmaya gelir, sənətdə səmaya gelir. Amma belə inay deyirik. Bəzən. Nə biləm, indi yarı inay deyir, yarı səmahə deyir. Qarışıb, obşim, qızımın adı. Hər gözəl adı var, mənim nənəmin adını daşıyır. Ay, maşallah, elə bu da nənəsinin adını daşıyır. Valla, bilmirdim, bacı, sağ salamat olsun. Sağ ol, gözəl bacım. Artıq az qalıb, sən yatmışsan. Bir də görəcəksən, mehriban burada səsqi götürmə aləmi. Allah sağlasın, təşəkkür edirəm, minnətdarım. Təşəkkür, Mirağa, gəlsin, oynayım, gəlsin, oynayım, inşallah. İnşallah, Aysel, sənin də başına gəlsin. Salam, əleyküm salam bir daha. Qaranlıq, xoş gəldiniz. Qaranlıq bir dəfə gəlmişdi. Yenidən görür, mehriban canlıdadır, yenə gəlir. Dayanəyə, zaman ikinci dəfə gəlir. Nədir, başına dönür. Mama, başına dönsün, nə? İbrahim tərəfə getmə, bax, vuracaq səni, getmə. İmiş, qoy. Yox, ora gəlmir, deyib, bundan oyacaq, heçən maşını. Hələ? Bəs, nə oldu bəs, bu qıza nə qalır bəs? Hər şeyi yığıb yanına. Xoş gördüm, bacım, necəsən? Sizin sağlığınız, şükürlər olsun. Mən öz adıma yaxşıyam, Allah'a şükür. Uşaqlarla heçsin, oturmuşuq qarantində heç. Ay, bacı, heç olanda da çətin vaxt tapasın. Heç nə olmaz, mən çox da qorxan deyiləm, elə şeydim, ayam. Yəni, düzdür, bura da yeri deyil, sonra danışarıq bu məsələləri. Mən anadan gəlimə... Dulam, 28 yaşım var, qaldıq evdə. Boy, anadan gəlmə niyə? Xanımsız siz, yoxsa Mirağa Həsənov? Baxın bir kanalınıza, bir nəzər eləyəm. O, maşallah, 2200 abunəçiniz var, 5 gündən sonra. İbrahim!
Ha, siz şey videolar paylaşırsınız, böyle başka videolar. Sizin kanala destek oldum, zini dağıtsın. İnşallah bir növbəti bir video paylaşacağım, mənə düşeceğim. Bacım, mənəmi Zeynep. Zeynep. Kız sen hansı Zeynep? Bayağıcı Zeynep. Bayağı iş dərsləri yazır. Ne burada? O Zeynep sen. Bacım, mənəmi Zeynep. Mirağı evde kal, korona var. Ay seni. Hə, lap yaxşı Mirağı. Bacı zarafa dedim, tek salamatsız olsun. Allah başladan etsin. Amin inşallah, güzelim. Allah olmayanları kısmet etsin inşallah. Elə videoları da demirəm. Heç sən burada sizin kızların bilməyinə baxma. Videoda o barədə isə demirəm. Yanadan da gəlməz suba yemək. Hə, heç olmaz. Ailə həyatı qurarsın inşallah. Hə, mənası sayat. Ay qız, ay qız, ay qız. Mən də deyirəm bu qız aralarda da. Təkrar xoş gördük Zeynəbim. Can, şubbanım, can. Sənindir da, sür, sənindir. Qoy ora sür. Hə, onda Allah bəxtinizdən açsın. Qaranlıq gecən. Gecən, dərdlərim və mən. Ay, maşallah. Kız belə niyə ad qoymuşsan? Nişanlı kız belə bir ad qoyar. Hoş günü bu olsun, gözəlim. Kızlar, mən bağlayayım, iyi. Bu yaman uzun gedir. Uşaqların səsi artıq yox, çox şeydən çıxdı. Həddindən çox çıxdı. Kızım, bəlkə sakitləşəcən? Mən səsi bağlayayım kızlar. Təşəkkür edirəm, minnətdarım. Allah razı olsun. Səsi bağlayayım, canlanma açıq qalsın. Nə olar olar. Sağ olun gözəllərim. Allah amanda qalın. Öpürəm hər birinizi. Təşəkkür edirəm.